Axşamınız xeyir əziz dostlar. Bugün forumumuzun 19-cu günüdür və bugün 19 dekabr bizim qonağımız həkim, psixoloq Tamila xanım Əliyevadır. Səhər Instagramda çox gözəl bir diyalogumuz oldu, tanışdığımız oldu və hətta deyərdim ki, birinci təlimimiz artıq orada başladı və bir hissəsini artıq Tamila xanım bizlə paylaşdı. Çox tövsiyə edirəm ki, o səhər Instagramda olan canlı efiri bir də izləyəsiniz, əgər izləməmişsinizsə. Və çox vaxtınızı almamaq üçün bugünkü mövzu stres, qorxu, narahatlıq və ondan qurtulmaq yolları barəsində seminarı keçirdəcək. Tamila xanım, söz verirəm sizə. Tamila xanım, buyurun. Təşəkkür edirəm, çox sağ olun. Hər kəsi buradan salamlayıram, axşamınız xeyir. Düşünürəm ki, bugün bizlə sizsə, Kənan bəylə, mənlə bu forumda iştirak edirsinizsə, sizin ya psixologiya çox böyük marağınız var, ya siz adi vətəndaşsız, hansının ki problemləri var. Və hər iki halda, bəlkə də üçüncü halda, burada sadəcə marağa görə burdasınız ki, baxasınız burada nələr baş verir və bu cür formları necə keçirtmək olar. Hər bir halda sizi ürəkdən salamlayıram. Hər birinizə, həm mənimlə birlikdə, bizim hamımızla birlikdə burada faydalı vaxt keçirtməyinizi arzuluyorum. Ümidvaram ki, bugün bu seminardan sonra ayrıldığınızda siz mən vaxtımı boş itirmədim deyəcəksiniz və bir fayda götürdüm deyəcəksiniz. Əlimdən gələnin hamısını bunun üçün eləyirəm. Ona görə ki, özüm də başa düşürəm ki, indiki zamanədə bir axşamı, bir iki saatı hansısa bir faydalı vaxt keçirtmək üçün boşaltmaq çox da yüngül deyil. Biz hamımız işləyirik, ailələrimiz var və özümüzü inkişaf eləmək üçün və ya başqa insanlara yaxşılıq etmək üçün, hansısa bir fayda gətirmək üçün, hətta bugünkü kimi pulsuz olaraq, bütün bu ay boyu ödənişsiz olaraq, bizim ölkəmizin ən görkəmli psixoloqları, mənim kollegalarım, şəxsən tanıdığım da, tanımadığım da insanlar çox böyük hörmətlə bu forumda iştirakına razılıq verdi. Düşünürəm ki, psixologiya aiddir bizim bir-birimizlə cəmiyyət nümayəndələri kimi bir-birimizə çox hörmətlə yanaşmağımız. Mövzumuza bugün gəldikdə, mənim fərdi seanslarımda olan insanlar, daha çox sayda olan bütün canlı seminarlarımda, webinarlarımda, yəni bu internetdə keçirdiyim bütün webinarlarda, yəni internet vasitəsilə keçirilən bu pandemiya ilə bağlı daha çox artıq Instagramda keçirtməyə başlamışam mən bu platformada. Orada iştirak edən insanlar, hansı ki məni çoxdan tanıyır, hamısı bilir ki, adi formatda webinar keçirtməyi mən xoşlamıram. Bəlkə bu biraz fərqlənir indiyə kimi siz gördüyünüz, iştirak elədiyiniz formatdan. Lakin dünya qabağa gedir. Psixologiya bizim üçün, Azərbaycan üçün və Qərb və MDB ölkələri üçün Qərb ölkələrindən fərqli olaraq çox da tanınmış bir elm deyil. Əvvəllər biz bugün səhər görüşəndə çox insan iştirak edirdi yenə də bu sual-cavab və tanışlıq mərhələsində. Orada da mən qeyd elədim ki, bəzi insanlar bizim ölkədə utanır psixoloqa getməyə, səhv salır psixoloqla, psixiatr və s. Və bugünkü mövzumuza aid olaraq stres, qorxu və narahatlıq bu vəziyyətlərdə olan insanlar iki qat həssas olur. Bəzən o insanlara evdəkilər deyəndə ki, sən çox sinirlisən, sən qışqırırsan, sən heç kimdən dil tapa bilmirsən, sən stresdəsənmi, sənin qorxuların qoymur səni qabağa getməyə, bu insanlar utanırlar və qıcıq olurlar onlara yol göstərəndə. Özləri deyirlər, mən dəli deyiləm ki, həkimə gedim, mənim başım xarab deyil. Əslində, bax bu tendensiya bizim cəmiyyətdə çox pis bir hal tutub, çox pis bir hala gəlib. Ayrıca olaraq qeyd eləmək istəyərdim ki, mənim Azərbaycan dilim bəlkə də bəzilərimizə mükəmməl gəlməyə bilər. Öncədən sizin hər birinizdən üzr istəyirəm, çünki təhsilimi rus dilində almışam və daha çox əksər kitabları, oxuduğum kitablar rus və ingilis dilində deyə bəzi hallarda mən Azərbaycan dilində səhvlər eləyə bilərəm. Məni bağışlamağınızı xahiş edirəm bu başdan. Bu Azərbaycanda bax bu
bu stres vəziyyətində, gərgin vəziyyətdə uzun müddət qalıb heç bir həkimə, psixoloqa müraciət etməmək və əksər hallarda qonşularla, rəfiqələrlə, bibi xalalarla, ata ana ilə məsləhət görərək bu problemləri həll etmək cəhdləri lap problemin böyüməsinə gətirir. Yəqin ki, bu yəni, heç kim üçün sir deyil və siz xəbərlər saytlarında olursunuz, oxuyursunuz. Hətta elə qorxulu bir xəbərlər oxuyuruq ki, biz ola bilər ki, həftədə bir neçə dəfə uşaqlar özlərin atır damdan imtihanı verməyib deyə bu qorxudur. Əlbəttə ki, valideynlər tərəfindən və ya dostlar tərəfindən dışlanma qorxusu. Bəzi xanımlar qorxur sevgisi haqqında, nişanlısı haqqında, seçdiyi insan haqqda valideynlərinə və ya doğma qardaşına məlumat versin. Suicid cəhdləri biz görürük və bəziləri uğurlu bitir, yəni o insanlar üçün özlərini öldürürlər. Bunlar hamısı cəmiyyətdə müəyyən bir ümumi gərginliyin göstəricisidir. Bu forumda iştirak edən insanların arasında kiçik uşaqlar yoxdur ki, biz burada hansısa məlumatları gizləyək, açıq söyləməyək və s. Və heç bir psixoloji etikanı pozmuruq, qorxulu bir hadisələrdən burada açıq-aşkar danışmırıq da. Sadəcə reallığı göstəririk. Amerika psixologlarının arasında belə bir zarafat var. Onlar hər zaman deyirlər ki, pasiyentlər deyir ki, bu reallığı görməsək, biz xoşbəxtik. Yəni, əlbəttə, bizi xoşbəxt olmağa qoymayan bu reallıq olur. Bəzi insanlar bizim ölkədə ruh düşkünlüyün, depressiya ilə salırlar, səhv salırlar. Bu türk seriallarından bəlkə təsiridir, bəlkə hansısa o, türk bu proqramlarında görüş proqramları falan, yəni orada qadınlar gəlir, dərdini danışır və bizim insanlar elə bilirlər ki, o verilişə baxmaqla psixoloqa ehtiyac artıq qalmır. O verilişdə bütün cavabları tapa bilərlər, amma bu verilişdə deyilən cavabların psixoloji xidmətə heç bir adiyyatı yoxdur və insanlar yenə də müəyyən şəxslərin həyat tərzinin nəticəsini nəzərə alıb öz həyatlarını onların həyat qanunlarından qururlar. Burada da əlbəttə ki, yaxşı nəticə almadıqlarına görə daha da stresə düşürlər. Biz hər birimiz bir individuumuz və bir individuum olaraq hər birimizin valideyn tariximiz, nəsil tariximiz, genetik yaddaşımız, nəsillərdən gələn və bizim genlərimizdə olan genetik yaddaşımız bizim davranışımıza çox böyük təsir göstərir. Ondan başqa bizim tərbiyəmiz, mədəniyyətimiz, yaşadığımız ölkə, küçə, məhəllə, qohumlarımızın sayı, evdə olan mədəniyyətimiz bizim stresə tab gətirmək bacarığımıza çox böyük təsir göstərir. Bunu nəzərə alaraq bizim ətrafımızda hər birimiz tamamilə fərqli təbəqələrdən, tamamilə fərqli məktəblərdə oxumuş, təhsil almış və ya almamış cinsiyyətin nəzərə alaraq kişilər və qadınlar stresə müəyyən reaksiyalar verirlər. Və bu reaksiyalar demək olar ki, bir neçə qrupa bölünür. Bu tək bizdə deyil, bütün dünyada belədir, yəni bütün insanlar eyni ola bilməz. Amma bax bu fərqliliyi insan özündə axtarmaq əvəzinə, niyə mən gərginlik və stres içinə düşürəm hansısa məsələdən, amma başqa insan üçün bəlkə də bu barmaq arası bir problem olardı, onu düşünərdi 15 dəqiqə. Və bu problemi həll edib çıxardı bu vəziyyətdən. Mən isə bunu böyüdürəm və illərlə bu söhbəti beynimdə danışaraq özümlə bu mənə rahatlıq vermir. Bax, bu sualı insanlar özünə verməlidirlər. Özlərinə verdiyi halda biz mütləq nəyə görə məhz bu problemi və məhz bu insan bu qədər təsiri altına salır? Bu çox maraqlıdır ki və bu çox böyük göstəricidir ki mən görmürəm sizi Kənan bəy, problem mi var bağlantıda, zəhmət olmasa bir yox, Kənan xanım, bizdə problem yoxdur, narahat olmayın, sürətli hər şey qaydasında, sadəcə bağladım diqqəti yaymamaq üçün.
Bağışlayın. Aha. Devam edelim. Teşekkür ederim. Demeli, bak bu problemleri nəzərə alsaq ve o insanlar hansılar ki sonunda psixoloqa yol tapıb müraciət edirlər, bu insanlar psixoloji seanslar, sesiyalar zamanı sanki özleriyle tanış olup neye göre ben bu problemi bu kadar büyütmüşüm anlamağa başlayırlar ve müəyyən texnikaları istifadə edərək yanıma gələn xanımlar bunu bilir. Mən 15 dəqiqəyə də belə bir texnikam var, hansı ki 15 dəqiqəyə istənilən stres vəziyyətindən insanı çıxardıram. Mənim texnikam var 25 dəqiqəyə ana ilə övladın barışdırmaq texnikası. Yəqin ki görürsünüz siz səhifəmi izləyirsinizsə, xanımlar çoxusu ata ilə münasibətlərin düzəlməsi haqqında çox gözəl nəticələr yazırlar, geri dönüşlər. Mən bunu oxuyub birinci çox xoşbəxtəm, ikinci çox qürur duyuram öz işimdən. Bəli, bu möcüzə deyil. Bəzi insanlar buna bir möcüzə kimi, bir sir kimi baxır və s. və ilaxır. Lakin bunun möcüzə ilə heç bir bağlılığı yox. Bu adi psixoloji proseslər, hansı ki biz insanı uşaqlığına qaytarıb, travmatik təcrübəsini tapıb, o travmatik təcrübəsini həll edib, qoyuruq qırağa və insan çox rahat davranışına, rahat ünsiyyətinə atası ilə davam edir, eyni zamanda anası ilə və cəmiyyət nümayəndələri ilə. İnsanlar illərlə baldız, qaynana problemləri ilə rastlaşaraq stres içində yaşayırlar. Son bir neçə ildə dəfələrlə, yəni çoxalıb rastlaşmağım uşağa qalmama, hamilə ola bilməmək problemi ilə və burada əlbəttə ki uşaqlıqla bağlı problemlərin sayı çox. Mən bir həkim kimi burada hər zaman öncə deyirəm ki bütün fizioloji problemləri sıradan, yəni həll edib daha sonra gəlin mənim yanıma. Yəni biz əmin olmalıyıq ki heç bir fizioloji problem yoxdur qadında, daha sonra psixoloqa müraciət edir və əslində indi bu problemlə mənim yanıma gələn xanımların çoxuların ginekoloqlar özləri göndərir ki get psixoloqa, sənin heç bir fizioloji problemin yoxdur, amma uşağa qala bilmirsənsə burada psixoloji problemlər var. Bu problemin həllini tapırlar xanımlar və çox rahat, uğurlu, xoşbəxt hamiləlik yaşayırlar, daha sonra uşaq doğurlar. Yəni bu bizim hər birimiz üçün çox gözəl bir göstəricidir. Ayrılıq məsələsinə gələndə, ayırt eləmək məsələsinə gələndə mən daha çox sevirəm, öncədən deyim, webinarlarım çox interaktiv keçəndə. Çox xoşluyuram, mən insanla monolog kimi bir tərəfli işləməyim, geri dönüş də görüm. Mən bilmirəm Zoom konferansda bu nə qədər mümkündür, ona görə heç bir zaman webinarlarımı Zoom-la keçirtmirəm, Instagram-da keçirdirəm. Orada bugün səhər olduğu kimi xanımlar yaza bilirlər sualların, şərhlərin və mən onları görərək canlı efirdə onlara cavab verirəm. Yəni webinarlarımın hamısı çox aktiv keçir, amma burada mən indi suallar eşitmirəm deyə yəni bilmirəm, heç burada imkan var mı sual verməyə və cavab görməyə? Tamam xanım, mümkündür. Hətta texniki cəhətdən daha geniş imkanlar var. Sadəcə nəzərə alsaq ki 800 nəfərdən çox iştirakçı var. Biz indi mikrofonları müvəqqəti iştirakçıların tərəfindən özləri tərəfindən açmağını müvəqqəti məhdudlaşdırmışıq. Bunu məhdudlaşdırmasaq, indi hamısı təsadüfən mikrofon açanlar, diqqətsizlikdən mikrofon açanlar diqqəti yayacaqlar. Anladım. Sual cavab etmək istəyirsiniz, chat bölümündə burada yazırlar. Bu, mən görürəm onu, çox xahiş edirəm. Mən suallar verəcəm bəzi və əlbəttə ki 800 nəfərin hamısının nə yazır cavabını görə bilməyəcəm, amma nə qədər burada imkanım var, görərəm bir neçə, yəni heç olmasa 100-ə qədər nəzərə alaram bu cavabları. Bir sualım var sizə, bugünkü hörmətli forum iştirakçıları. Özünüzdə stres, gərginlik və qorxular görürsünüzmü? 1-dən 100-ə qədər bir şkala götürsək, 0-dan 100-ə qədər. Sizdə bu varsa, hansı səviyyədə özünüzü stresdə, qorxularla bürünmüş və ya gərgin görürsünüz? Hansı səviyyədə? Görürəm, burada 100-dən 100 yazanlar var, 90, əksəriyyəti 50-dən artıqdır. Əslində, bax bu suala cavab verərkən, 100 yazan xanımlar görürəm ki, burada çoxdur.
100 səviyyədə stres və ya gərginlik və ya qorxularınız varsa, onda niyə bu dəqiqə buradasınız? Siz çoxdan o zaman uca psixolog olaraq müraciət edib seanslar keçməliydiniz. Görün nə görkəmli insanlar burada iştirak edir 28 gündür. Yəni bu stres vəziyyətində 100 şkalayla özünüzə 100 qoyursunuzsa, əlbəttə ki, mütləq fərdi terapiyaya getməlisiniz. Çünki nəinki mən, dünyada heç bir psixolog sizə kömək eləməz ekranın bu tayından. Sizin gərginliyiniz bu səviyyədədirsə, deməli sizin həyatınızı, durumunuzu, səhhətinizi pozan elə ciddi məsələlər var ki, siz artıq 100 yazırsınız özünüz haqqında. Burada yəni webinar köməyi ilə sizə kömək etmək mümkün olmayacaq. Çünki biz burada verdiyimiz məsləhətlər, açıqlamalar, biliklər, onlar hamısı çox ümumi. Amma stres, gərginlik və qorxular o qədər individualdır ki, burada sizin ailə tarixinizdən tutmuş, bu gün kimlə yatırsınız bir otaqda, bu faktora qədər çox böyük təsiri var. Çünki elə insanlar var ki, onların həyatında hər şey çox gözəl, iş, pul, ər, uşaqlar, amma bir qonşusu var, o onu narahat edir və insan ona görə stresə düşür. Əlbəttə ki, bu insana kömək eləmək metodları, alətləri tamamilə fərqli olacaq. Nəinki, məsələn, o xanıma hansı ki 14 ildir döyülür və bir evdə yaşayır öz həyat yoldaşı ilə orada gərginlik səviyyəsi düşməyəcək bu problem həll yolunu tapmayınca. Burada ya ailə terapiyasına gəlməlidir və həll eləməlidir problemlərin, ya hüquq mühafizə orqanlarına müraciət eləməlidir, ya da ki, ayrılmalıdır. Bax, bu problemlər çox fərdidir deyə mən yəni, hər bir halda müraciət edərdim xanımlara ki, bu 28 gün ərzində sizə Kənan Bey belə gözəl bir imkan yaradıb ki, tanımadığınız psixologları belə tanıyasınız. Onlar hamısı sizinlə danışır, öz biliklərini göstərir və siz seçim eləyib, hansısa faktorlara görə, qiymətinə görə, biliklərinə görə, evinizə yaxınlığa görə kimsə. Burada seçim eləyib, mütləq müraciət eləyin psixologa. Ona görə ki, bax, bu 100 dərəcəsi ilə yaşama olmaz. Bir həkim kimi də onu demək istəyirəm ki, tam bugün bizim mövzumuz stres qorxu və gərginlik sindromudur deyə bunların hamısı sonunda psixosomatik xəstəliklərə gətirir. Və tam əminliklə deyə bilərəm ki, 90%-dən çox xəstəlik əlbəttə ki, stres və nevrozlardandır. Bu səbəbdən mən bu mövzunu seçdim bugün. Həm pandemiya zamanı bu mövzu çox gündəmə gəldi, nevroz. Çünki nevrozun yaranma səbəblərinin arasında ən böyük səbəb mənim gündəlik həyatım pozulur. Nəsə mənim gündəlik həyatımı, durumumu, dincəlməyimi, səs səviyyəmi hətta pozur. Və ona görə insanlar bu həm ilk dəfə idi bəşəriyyət tarixində bu pandemiya zamanı biz qeyri-müəyyənlik vəziyyətinə düşdük. Yəni, heç bir zaman belə bir şey olmamışdı. Müharibələr olan zaman, ölkələr bir-biri ilə savaşan zaman, heç olmasa biraz aydınlıq var idi ki, məsələn, Fransa ilə İngiltərə savaşır və bu savaş hansısa tərəfin qalib olmağı ilə bitəcək. Amma indiki zəmanədə, bax, bu yaşadığımız problem, pandemiya problemi, gələcəkdə hara aparır, bu bilinmir. Yəni, baxın, kimsə mənə deyə bilər ki, dəfələrlə olub pandemiyalar yer kürəsində, planetimizdə və milyonlarla insan ölüb, əlbəttə dəfələrlə olub, kim sizə deyir ki, o vaxt insanlar nevroz vəziyyətinə düşmüyüb. Lakin indi vəziyyət tamamilə fərqli. İndi dərman da var, dərd də var, amma bu dərmanın nə qədər faydalı olması bəlli deyil. Və ona görə insanlar burada sırf qeyri-müəyyənlik yaşayırlar. Gözümüzü açandan belə bir vəziyyətə biz düşməmişdik ki, bilməyək, öləcəyik ya qalacaq. Yəni bizim yaşımızda olan insanlar bu vəziyyətə düşməmişdi. Nə biz, nə analarımız, nə də balalarımız. Artıq üç nəsil hansın ki biz tanıyırıq. Baba nənələrimiz böyük vətən müharibəsini keçib deyə bəzilərimizin baba nənələri. Bax, burada o qeyri-müəyyənlik vəziyyəti bəlkə də onlara tanış idi. Ona görə də çoxusunda nevroz var idi o vaxt, əlbəttə ki. Amma indiki zəmanədə rastlaşmışıq biz bax, bu qədər naməlum vəziyyətlə. Əlbəttə ki, yox.
Və ona görə insanların hətta bir evdə qapanması, otaqların içində qalması, işə çıxa bilməməsi, maaş veriləcək yoxsa yox, uşaqlar məktəbə gedəcək yoxsa yox, universitetlər açılacaq yoxsa yox. Bu vəziyyətlər insanların nevrozlarını daha da bərkitdi. Nevrozun mənbələri haqqında mən dedim, bu tam fərqlidir. Nevrozun müalicə yolları və nevroz, nevrotik spektra aiddir. Bütün streslər, qorxular, qeyri-müəyyən vəziyyət, hansı ki bizdə narahatçılıq sindromu yaradır. Onlar hamısı nevrotik vəziyyətlərdir. Nevrotik vəziyyətlərinin həll yolları bir neçədə nədir? Mən burada nevrotik vəziyyətlərin hansısa tibbi terminlərlə və ya uzun-uzun bu haqda danışmaq istəmirəm. Çünki siz hər biriniz çox intellektual birisiniz və burada mən Google-da adi dostupda, yəni adi əl çatan informasiyaları, məlumatları sizə açıqlamaq istəmirəm vaxtınızı almaq üçün. Biz məktəbli deyilik və mən burada bir doklad hazırlamamışam. Mən əksinə həm aktiv olmaq istəyirəm sizlə, həm də real olaraq siz bugün bu 2 saatdan fayda alasınız deyə mən sizə real işləyən alətlər vermək istəyirəm ki, kiməsə indi, bax buradan, ekranın bu tayından kömək eləyə bilim. Amma o xanımlar, hansılara ki, bax bu alətlər kömək eləmir, onların bu vəziyyəti, qorxuları, stresi uzun müddətlidir. Mütləq buyursunlar fərdi terapiyaya, çünki siz tək özünüzə deyil, uşaqlarınız varsa uşaqlara, sevgiliniz varsa sevgiliyə, ərə, evdəkilərə, hər kəsə, ətrafa çox pis təsir göstərirsiniz. Həm onlara, həm öz həyatınız keçir və həll yolları tapa bilmirsiniz. Elə müraciətlər olur mənə, hansılar ki, stres vəziyyətin bu cür göstərirlər. Məsələn, bax, bu sualı sizə indi vermək istəyəcəm. Özünüzü bu pandemiya qədər belə, yəni bu qeyməyən vəziyyəti qırağa qoysaq, özünüzü məqsədsiz insan kimi görürsünüzmü? Yenə də birdən 100-ə qədər şkala ilə götürsək, hansı özünüzə rəqəmi deyə bilərsiniz? Məqsədsizsinizmi? Yoxsa məqsədiniz var. Məqsədiniz varsa, sizi sevindirirsə, çox gözəl, onda həyatınızın mənası var. Amma məqsəd tapa bilmirsinizsə, deməli 0. 1-2 məqsədiniz varsa, deməli 10. Hansısa böyük bir məqsədiniz varsa və sizə həyat gücü verirsə, onda əlbəttə ki 90-100 80%-in üstündə olacaq. Məqsədiniz varmı? Görürəm ki, burada xanımların çoxu cavab verir əlinin üstündə. Amma bəziləri sıfır yazanlar da var. Bu sıfır yazanlar əlbəttə ki, bütün o psixoloji blokların içində məndə bu çat yuxarıdadır deyə ona görə təəccüblənməyəsiniz ki, mən niyə yuxarı baxıram indi. Bilmirəm ki, burada kameraya necə baxım ki, hər şey, hər kəsə aydın olsun. Görürəm ki, burada xanımların çoxsunun məqsədləri var. Dünyada bütün bu vəziyyətlərdən stres, gərginlik və nevrotik vəziyyətlər, qorxular, yəni bu nevrotik spektrda olan vəziyyətlərdən çıxmaq üçün bir neçə yanaşma var. Və birinci yerdə effektivliyinə görə dünyada kognitiv davranış terapiyasıdır. Bu artıq çoxdan sübut olunub, bu haqda minlərlə kitablar yazılıb və bu haqda minlərlə alətlər var, texnikalar var, hansılar ki insanları qısa zamanda bu vəziyyətdən çıxarda bilər. Eyni zamanda stres vəziyyətində olan insanlara ümumiyyətlə kognitiv davranış terapiyasından başqa, ümumiyyətlə 3 yol psixoloqlar tərəfindən göstərilir ki, sizin vəziyyətinizi elə bugün yüngülləşdirə bilər. Yəni, bu kəskin vəziyyətdən sizi çıxartmaq üçün 3 yol var. Birinci, sizin doğmalarınızla yaxın olmağınız. Biz sosialıq deyə və biz genetik olaraq mütləq şəkildə ümumi bir toplam şəkildə yaşamalı kimiyik deyə, yəni bizim təbiətimiz bu, ki biz ailələr qururuq, nəsillər qururuq, sosialıq, bütün başqa heyvan aləmlərinin nümayəndələrindən fərqli olaraq bizdə nitq funksiyaları var, biz bir-birimizlə ünsiyyət qura bilirik. Ona görə bizim üçün ailə toplam şəkildə olmaq, kimləsə qucaqlaşmaq bu çox güvən hissi yaradır. Avropa ölkələrində metroların yanında
daha çox pul qazanmaq üçün, 1-2 euro qazanmaq üçün xanımlar durur, orada tələbə olan xanımlar və free hugs yazıb ingilis dilində pulsuz qucaqlamaq deyilən, pulsuz qucaqlayıram səni, belə bir plakatlarla durublar və çox insanlar ondan istifadə edir, kimin, yəni bu pulsuzdur. Onlar bunu pulsuz təklif edir, amma insanlar özləri yalnız hesab etməsinlər deyə hər istəyən insanı bunu eləyirlər, qucaqlayırlar. Və insanlar bir hörmət rəmzi kimi onlara 1-2 euro pul verirlər. Bu çox xoş bir taktikadır əslində. Bizdə biraz mentalitetə görə bu yəni, dəbdə deyil deyək belə. Çünki bizdə insanların fiziki kontaktı bir-biri ilə bizim şəxsi sərhədlərimizin pozuntusu sayılır və çox kəskin formada. Əslində, mən razıyam ki, fiziki kontaktı heç kim poza bilməz, amma burada insanlar iki tərəfli razılığa görə bunu edirlər. Kimsə təklif edir, kimsə tələbatı var. İki tərəf tələbatın bağlayanda bu nevrozun dərəcəsi düşür aşağı. Stres, gərginlik, bunun hər biri bizim tələbatlarımız bağlanmır deyə. Mövzumuzun kökü, binövrəsi məhz bu. Bütün streslər, gərginliklər, bütün qorxular nəyə görə olur? Çünki bizim bir tələbatımız var. Biz amma bu tələbatımızı əldə eləyə bilmirik. Əldə eləyə bilmirik deyə stresə düşürük. Əldə eləmək mümkündür. İnsan yetkin olsa və problemlərin həll eləmək bacarığına malik olsa. Lakin əfsuslar olsun ki, cəmiyyətdə yetkin olmayan insanların sayı dəhşətli dərəcədə çox. Azərbaycanda, yəni bugün səhərdə bu haqda açıqlama vermişdim, hal-hazırda 4 ölkə arasında işləyirəm. Azərbaycan, İsveçrə, Rusiya və Türkiyə. Və yalnız Azərbaycanda yetkinlik kursuma gələnlərin sayı bu qədər çox. Çünki insanlar gəlirlər hansısa bir problemlə və birinci seansda müəyyən olur ki, bu problemin həlli yolların tapa bilmir deyə yox. Bu problem deyil, sadəcə insan bu problemin dalında gizlənib, ona görə bunu özünə problem edir. Bu yetkin olmamağın göstəricisidir ki, insan özü özün o qədər pis tanıyır ki, real problemi nədir, onu eşitmir deyə. Lap stresə düşür, 2 qat, 3 qat stresə düşür. Məsələn, bəzi xanımlar gəlir 18-20 yaşında. Mənim problemim var, Tamila xanım. Mən gərginəm. Nəyə görə gərginsiniz xanım? Ərə gedə bilmirəm, özümü ər tapa bilmirəm. Okey, mütləqdirmi 19 yaşında ərə gedəsiniz soruşuram. Hə, bütün qohumlarım ərə gedib, mən yox. Deyəsən, mən çox geri qalıram. Ona görə gərginəm. Evdə atamın, anamın üzünə baxmağa utanıram ki, mən onlara yükəm. Deməli, burada sənin gərginliyini yaradan problem səni özünü tanımamağındır. Xanım heç özündə düzgün cavabı eşitmir ki, mən gərginəm ona görə ki, yox, özümə ər tapa bilmirəm. Mən gərginəm ona görə ki, valideynlərimlə normal, səmimi münasibətlərim yoxdur. Bax, burada əlbəttə ki, bu tələbatı ödəməklə, məsələn, xanım bu problemin həll eləsəydi, ərə getsəydi, onun bu tələbatı ödəməklə onun gərginliyinin səviyyəsi aşağı mı düşəcək? Əksinə. Əksinə. O xanım hansı ki özün tanımır və problemin həlli kimi evdən qaçışı gördü ərə getməyi ki valideynlərin razı salsın, o ər evində əlbəttə ki heç də xoşbəxt olmayacaq. İnsan doğma genetik valideynləri ilə münasibət qurmaq bacarığına malik deyilsə, burada necə gözləmək olar ki, 19 yaşında xanım tanımadığı, bir yerdə böyümədiyi, tamamilə fərqli cinsdən olan, tamamilə fərqli tərbiyə, mədəniyyət, genetik bu dəst birinə genetik dəstə, genetiki nabor genetik dəst yəni ki, Azərbaycanca sorry, ona malik olan bir insanla necə dil tapıb xoşbəxt həyat qura bilər? Bu xanım hələ öz tələbatlarını eşitmir. O necə başqasının evində xoşbəxt həyat qura bilər? Qura bilmir. Bu da bitir ya boşanmaqla. Ona görə biz MDB ölkələrində birinci yerdə boşanmalara görə. Ya da ki, bu bitir stresin güclənməyi ilə. Bir misal var ki,
Oddan çıxdım, alova düşdüm. Stres, gərginlik sindromu lap artır, orada artıq başlayır. Qaynana ilə dalışmağa, dalışmağa baldızlarla, mama gir, oradan gəlir ki, qayıtma evə, getmirsən döz. Stres, gərginlik böyüyür, daha sonra uşaqlar doğulur avtomatik olaraq, yəni xanımlar hamilə qalmağa qərar verirlər sevgidən yox, sadəcə ona görə ki, yenə də gərginlik yaradan faktorlar var. Ətrafdan hər kəs deyir ki, niyə hamilə qalmırsan, xəstəsənmi? Və bu stres böyüyə gedir, həll olunmaya olunmaya artıq o vəziyyətdə insan psixoloqa gəlib çatır ki onun bir sıra problemləri var. Baxın, bunun ən başlancığında normal açıqlama verilseydi bu xanıma ki xanım sizin probleminiz heç də ərə getmək və özünüzə ər tapa bilmirsiniz deyil, o deyil sizin probleminiz. Sizin probleminiz valideynlərlə münasibətdir, hansı ki mükəmməl olmalıydı uşaqlıqdan. Bax, bu mən indi danışdığım məsələlər daha çox sosial bizim durumumuza, sosial düşüncə tərzimizə aiddir. Və bunu nəyə görə mən bu qədər vurğuluyorum? Çünki bugünkü mövzumuz stres, narahatlıq və gərginlikdir. Amma artıq mən çoxdan bunu görmüşəm ki, stres, narahatlıq və gərginliklə olan insanların 90%-nin bu gərginliyi indiki problemə görə yaranmayıb. Elə insanlar var ki, onlar gərginlik vəziyyətdə yaşamağı özlərinə həyat tərzi kimi seçiblər. Onların yaşam durumu bu cür, stres və gərginlik vəziyyətdə. Bu insanların problemləri əlbəttə ki, dərin uşaqlıqdan gəlir. Və burada biz uşaqlıq təcrübəsini, o travmatik təcrübəni araşdırıb həll eləməsək, bu insanların düzəlməsi heç bir farmakoloji yolla həll olunmayacaq. Farmakoloji yolla gəldiyimdə, öncədən demişdim ki, bugünkü mövzumuzun həlli üç yolla olur. Birinci, ailə və yaxınlarının daha yaxşı münasibətlər qurmaq. İkinci, farmakoloji yol. Farmakoloji yol, yəni dərmanlarla həll eləyim mən bu vəziyyətimi. Mən gedim bir həkimə uzun illər dözəndən sonra və həkim mənə sehirli bir həb yazsın, hansı ki mən o həbi içəndən sonra çox rahat bir vəziyyətə düşəcəm. Yuxum düzələcək, mən sakit olacağım, uşaqlarımı döyüb qışqırmayacağım onlara, dərslərini eləyiblər, eləməyiblər, mən vecimi almayacağım, ər gəzirsə, gec gəlirsə, mən heç nəyi vecimi almayacağım və həyatım sanki çəhrayı rəngə boyanacaq o həbdən sonra. İnsanlar gedir və o həbləri alır, antidepresantları və başlayır o antidepresantları içməyə. Bu düzgün həll yoludurmu stres vəziyyətindən çıxmaq üçün? Əlbəttə ki, yox. Əlbəttə yox. Çünki antidepresantlar içməklə biz problemin mənbəyini aradan qaldırırıqmı? Əlbəttə ki, yox. Ondan başqa antidepresantların tamamilə fərqli özlərinə məxsus keyfiyyətləri var. Məsələn, bir insan antidepresant içəndə ona bu antidepresant yarayır yoxsa yox, yəni ona kömək eləyəcək yoxsa yox. Heç bir həkim buna əminlik vermir. Bildiyiniz kimi mindən artıq antidepresant növləri var və onu həkim müəyyən bir yanına gələn pasiyentə yazanda period verir 2 həftəyə qədər. Zaten antidepresantların yəni istənilən növü yaxın 2 həftədə öz təsirini göstərəcək. 2 həftə verir, insan onu içir, 2 həftədən sonra bu antidepresant bu insana yaramadısa, onu sakitləşdirmədisə, kömək eləmədisə, yuxusunu düzəltmədisə və ya bu insan əksinə, daha sinirli olmağa başladı və ya bütün günü yuxuluyor, nə maşın sürə bilir, nə işə gedə bilir, yəni keyləşmə problemi yaranıbsa və ya bu antidepresantların əks təsirləri haqqında yəqin ki, burada hamı tanışdı, açıb oxuya bilərsiniz, yəni qusma verir və s. bir sıra əks təsirləri olur. Onda o həkim, müalicə həkimi, onu nevropatoloq, onu dəyişir başqa dərmana. 2 həftədə bu insan başqa antidepresantı, yəni özündə dənəyir, baxır, görür bu antidepresant ona yarayır mı, yoxsa yox. Və ya ən pis variant,
kimsə içib hansısa dərmanı və indi verir, sən də iç, sənin də problemlərin həll olunacaq. Bax, bu el arası məsləhətləşmələr, el arası bu paylaşmalar, sirləri bir-birinə insanların deməyi, yəni, mənim ərim gəzirdi, mən bu dərmanı içdim, artıq nervlənmirəm, sən də iç, sən də yaxşı olacaqsan və ya mənim uşaqlarım özüm pis aparırdı, mən içdim, bir sakitləşdim ki, sən də iç. Bax, bu kimi məsləhətlər bizim insanları çox pis vəziyyətə qoyur, əlbəttə ki, bununla heç bir halda məşğul olmaq olmaz. Bunun elə pis əks-sədaları ola bilər ki, onlar artıq Yəni, nevroz sağalırdısa, bunlar sağalmaya da bilər. Çünki müəyyən antidepresantlar, yəni 80%-dən çoxu onlar insanlarda bağlanma yaradır. Və bağlanandan sonra uzun illərlə insanlar bunlardan əziyyət çəkir. Orada var sindrom atmiyanı, ləğv edilmə sindromu, hansı ki insanlar bu vaxtda heç bilmirlər, bir gün bezirlər dərmana illərlə pul verməkdən, deyirlər, mən bunu atıram, atırlar hamısını, ya qohumları atır bu dərmanları evdən ki, sən bütün günü yatırsan, la pis eləyir səni bu dərman və insan düşür çox pis vəziyyətə. Halbuki bizdə psixoloji xidmətin biraz daha normal qəbul edilməsi səviyyəsi olsaydı, Çoxdan insanların əksəriyyəti bütün problemlərini həll etmişdi və cəmiyyətimiz çox gözəl ixtiralarla, incəsənətlə, qabağa getməklə, yəni uğurlu bir cəmiyyət qura bilərdik. Əfsuslar olsun ki, belə deyil. Hər kəs öz nəsli, öz məhəlləsi, öz rayonu təcrübəsi ilə və ya qohumlarının təcrübəsi ilə, onun bunun dediyi ilə həyatını qurmaq istəyir deyə stres və gərginlik daha da artır. Stres və gərginliyin yaranma səbəblərinin ən öncəlikdə olanlardan odur ki, mən öz həyatımı yaşamıram. Mən mənə göstəriş verilən həyatımı yaşayıram. Yəni, çoxunuz burada bugün iştirak eləyən xanımlar, bəylər stresə buna görə düşürsünüz. Çünki öz istədiyinizi yaşamırsınız. İnsan öz istədiyi həyatı yaşanda, özü öz qərarlarına cavabdeh olanda, o heç bir zaman uzun müddətli güclü stres vəziyyətinə düşə bilməz. Öncədən demək istəyirəm ki, yetkin insan olmaq və ya sağlam insan olmaq o demək deyil ki, biz heç bir zaman stres yaşamırıq. Biz yaşaya bilərik, amma çox qısa müddətli. Biz onu həll edirik və bu vəziyyətdən çıxırıq. Qısa müddətli streslər, kədər, məsələn, kimsə sevgilisi ilə ayrıldı və kədər hissi yaşayır. Bunlar hamısı normal hissdir. Və bu normal hisslərin yaşanması tam təbiidir. Bizim bunlar hamımızın içimizdə olmalı. Yəni, bu da stresə gətirən səbəblərdən biridir ki, bizim tərbiyə, mədəniyyət normalarımız sanki bunu tələb edir ki, biz emosiyalarımızı içimizdə qatıyaq. Amma bu, nevrozun yaranmasının bir növrəsinin dağılmasıdır. Əlbəttə ki, insan emosiyaların yaşamalıdır. Biz bütün içimizdə keçirdiklərimizi mütləq real həyata necəsə çıxartmalıyıq. Bədənimizdə onları qapıyıb saxlamalı deyilik. Lakin illərlə içində deyilməmiş sözlər, yaşanmamış emosiyalar, göstərilməyən sevinç, hətta utanç hissi var deyə çox cəmiyyətdə, yəni ürəkdən sevinmək, bərkdən gülmək, bunlar biədəb bir şey kimi qələmə verilir deyə insanlar biruzə verə bilmirlər emosiyaların. Bu anda sizdən xahiş eləyəcəm ki, uşaqlığınızı xatırlayasınız. Uşaqlıqda necə yaşayırıq biz emosiyalarımızı? Ürəyimizdən istəyəni deyirik, yəni gələni deyirik açıq. Qonaqların yanında gələ bilərik, deyə bilərik bərk səslə, mama mənə filan şey ver, ya ata mən bunu istəyirəm. Biz sevgimizi çox açıq ifadə edirik uşaqlıqda, biz ona görə yaxınlaşırıq, qucaqlayırıq kimi istəyirik, iqruşqalarımızla oynayırıq, oyuncaqlarımızla və onlarla söhbət edirik, çox bərkdən gülürük və ya ağlayırıq. Daha sonra sosium buna bir qapalı çərçivələr qoymağa başlayır. Və nə qədər çox biz qapalı çərçivələrlə özümüzü qısıtlasaq, o qədər çox biz nevrozun səviyyəsini qaldırırıq. Nevrozun səviyyəsini qaldırdıqda ən dərin
vəziyyət, stres və gərginlik ən dərin pis vəziyyətə hansın ki bizə sala bilər, bu artıq depressiya vəziyyətidir. Depressiya vəziyyəti, depressiya sözü o qədər aralıqda işlənilən bir sözə çevrilib ki, adi ruh düşkünlüyün xanımlar depressiya adlandırır, depressiya şikayəti ilə həkimə müraciət edir, həkim də depressiyaya görə antidepressantlar yazır. Biz bu ikinci yolu araşdıraraq, farmakoloji yolu, bu vəziyyətdən çıxmaq üçün ikinci yol farmakoloji. Artıq bu haqda dedim ki, bu da tam düzgün çıxış yolu deyil. Əlbəttə, bir həkim kimi mən bunu başa düşürəm, bilirəm, hətta tərəfdarıyam ki, bəzi hallarda, lazım olan hallarda antidepressantların yazılması zəruridir. Onlarsız olmaz. Amma əfsuslar olsun, zəruri olmayan halda insanlar sanki öz problemini həll eləmək əvəzinə onun məsuliyyətini atır bu həbin üstünə. Həb də əlbəttə ki, heç nəyi həll eləmir. İnsan vaxt itirdikcə problem lap böyüyür və stres gərginləşir. Üçüncü və ən düzgün yol əlbəttə ki, kognitiv davranış terapiyası. Bu terapiyanın insanlara stres, gərginlik və qorxu içində yaşayan insanlara nə qədər müsbət təsiri olmağı haqda əlavə sübutlar lazım deyil. Bu haqda çoxdan elmini təsdiq eləyib və bütün ən qabaqçıl alətlərdən bu növ terapiya ən yaxşı nəticələr verənə çevrilib. Bu növ terapiya haqda hələ keçən əsrin ortalarında insanlar heç xəbəri də yox idi. Sadəcə bir neçə insan tərəfindən və kognitiv davranış terapiyasının atası sayılan Aaron Beck tərəfindən çox sayılı İsledmeni, təcrübələr keçirilirdi. Bu haqda çoxlu işlər görülürdü və sonunda Aaron Beck təsdiq etdi və bu terapiya növün elm terapiya növünə çevirdi və onun bugünə qədər bax bu qədər müsbət nəticələr verməyi göz önündə. Əlbəttə ki, başqa yolları da var, başqa terapiya növləri də var, hansı ki, stres, gərginlik və qorxularla işləyir. Əlbəttə, burada müəyyən hallarda lazım olanda psixoloq hipnoterapiyadan da istifadə edə bilər, müəyyən lazım olan yerdə burada gestalt podxodda işləyə bilər, yəni çox sayılı terapiya növləri ola bilər. Lakin bu qədər uğurlu növ budur. Öncədən xanımlara, bəylərə bir dənə sual vermək istəyirəm növbəti mərhələmə keçmək üçün, bu webinarın növbəti mərhələsinə. Bir sual vermək istəyirəm ki, siz artıq stres və gərginlik vəziyyətində bir müddət yaşayırsınızsa, fiziki bir narahatçılıqlar keçirtməyə başlamışsınızmı? Məsələn, yuxu pozuntusu, iştah pozuntusu, gərginlik əzələlərdə, boyun ağrıları, bədən ağrıları, mədə ağrıları keçirdirsinizmi? Və bax, bunu bağlayırsınızmı? Öz gərginlik vəziyyətində yaşamağınızla. Bəli, görürəm ki, 100% burada xanımlar, bəylər cavab verir ki, bəli, bel ağrısı, saçım tökülür, mədəm ağrıyır və s. Aha. Sizin hər birinizdən xahiş eləyəcəm ki, vərəq gətirməyinizi xahiş eləmişdim bugün səhər olan çıxışımda, amma orada deyəsən daha az iştirakçı var idi. Mən heç indi iştirakçıların sayını görmürəm deyə Kənan Bey görür onu. Və mən bilmirəm. 914 nəfərdir hal-hazırda iştirakçı. Biz limit artırdıq. Bəli, bəlkə hər kəs yox idi səhər. Mən xahiş eləmişdim ki, bu webinara gələsiniz qələm və kağızla ki, bəzi şeyləri yaza biləsiniz. Mən burada dediklərimi sizdən xahiş eləyəcəm ki, 4 yerə böləsiniz listi. 4 yerə böləsiniz listi. Və burada birinci, hansında sizə rahatdır? Bədən sözünü yazasınız, onun altında da keçirdiyiniz sindromu, nə keçirdirsiniz bədənlə bağlı. Məsələn, görürüm ki, burada xanımlar yazır, mədə ağrısı, bel ağrısı, baş ağrısı və s. Xahiş eləyirəm, öz sindromunuzu bədən sözünün altına yazın. Kim bədəndə artıq hansı problemlər görür özündə bu stresi keçirdiyinə görə. Tak. İkinci, nə sizdən xahiş eləyəcəm? Mən yazım, sizə göstərim.
İkinci tərəfdə bədənlə üzbəüz zəhmət olmasa davranış sözünü yazın və sizə bir sualım olacaq. Davranışlarınızda bu stresin, bu gərginliyin, bu qorxularınızın nəticəsi olaraq nələr görürsünüz? Davranışınızda nələr dəyişir? Məsələn, siz mənə deyə bilərsiniz ki, mən özüm haqqımda çox pis düşünürəm, mən bütün günü oturub ağlayıram, mən insanlar içinə çıxmaq istəmirəm, mən çox aqressiv olmuşam və s. Davranışlarınızda. Sırf davranış haqqında mən indi danışıram. Bu, hansısa içinizdə keçirdiyiniz emosiyalar deyil. Davranış, daha sonra emosiyalar haqqında biz danışacağız. İndi sizdən xahiş eləyəcəm ki, davranış, yəni cəmiyyətlə davranışınızda nə dəyişik? Burada, məsələn, iş aktivliyim düşüb, pul qazana bilmirəm, ideyalar həyata keçirə bilmirəm, kreativ deyiləm, mən kitab oxuya bilmirəm, özümü inkişaf eləyə bilmirəm, insanlarla 15 dəqiqədən artıq danışa bilmirəm və s. Bax, burada davranışınızda nə dəyişik? Ola bilər ki, motivasiyanız yoxdur, hansısa bir işə başlaya bilmirsiniz. Bax, bu problemlə mən çox rastlaşıram xanımlarda. İdeya var, sabah eləyəcəm, gələn birinci gün eləyəcəm və bu gələn birinci günlər bitmir, illərlə uzanır. Bax, bu əlbəttə ki, aşağı səviyyədə motivasiyanın olmasıdır. Davranış problemidir bu. Üçüncü, mən sizdən xahiş eləyəcəm ki, bir dəqiqə, mən yazım. Mən rus dilində yazdım. Nastroyeniya. Nastroyeniya, Azərbaycanca biz özümüzü necə hiss edirik? Əhvalımız, əhval ruhiyyə. Bax, burada daha çox emosional dünyamız haqda eşitmək istəyirəm sizdən. Məhz buradadır bu əhval ruhiyyə mən yazım Azərbaycan dilində də. Əhval ruhiyyə. Əhval ruhiyyə. Tak. Bax, burada əhval ruhiyyə pozuntuları görürsünüzmü özünüzdə? Nə kimi əhval ruhiyyə pozuntularımız var? Məsələn, mən bütün günü kədər içindəyəm. Mən bütün günü kobudam. Bax, bu da emosional dünyadan gələn bir şey. Mən bütün günü darıxıram. Mən bütün günü özümü çox düşkün vəziyyətdə hiss eləyirəm. Heç nə eləmək istəmirəm. Bax, burada insanın emosiyaları daha çox bunu istəyirəm ki, göstərəsiniz özünüz haqqında. Davranış cəmiyyətdə biz nə davranış pozuntuları yaşayırıq? Bud xanım yazır burada, köbud oluram. Bəli, köbudluq, kefsizlik, bədbinlik, bu hansısa bax belə bir emosiyalar keçirdirsiniz, hansı ki sizi heç də xoşbəxt olmağa qoymur. Emosiya dünyanız, bədbinlik, küskün, bəli, küskünlük, ağlayıram, kədərli oluram. Bəli, bax, bunların hamısı sizin emosional dünyanızın göstəricisi. Və sonuncu, sizdən xahiş eləyəcəm bir dəqiqə. Burada fikir. Burada mən sırf fikir yazdığınız dördüncü yerdə mən sizdən xahiş eləyəcəm ki, özünüz haqqında hansı fikirlər edirsiniz, bu sizin emosional dünyanızın göstəricisi deyil. Bu artıq mən kədərliyəm fikri deyil. Xeyr, hansı fikirlər sizi kədərli eləyir? Nümunə kimi, məsələn, burada deyə bilərsiniz ki, mən heç vaxt uğur qazanmayacağım, mən bədbəxtə məni ərə alan olmayacaq, yəni gələcək haqqında fikirlər, pis bədbin fikirlər və ya fikirlər ola bilər keçmiş haqqında. Mən niyə bu ölkədə doğuldum, mənim valideynlərim niyə varlı nəsildən olmadı, mən niyə nazir qızı deyiləm və s. Fikirlər, görürsünüz, bunlar emosiya deyil, bunlar fikirdir və ya fikir var ki, mən niyə bu mənzildə yaşayıram, mən başqa bir mənzildə yaşamaq istəyirəm. Bu fikirdir, mən niyə Məmmədov Məmmədlə görüşürəm, axı mən Səmədov Rüstəmlə görüşmək istəyirəm. Bunlar hamısı fikir. Bax, burada bəzi xanımlar bunu səhv salır emosional dünya ilə. Bunlar heç də oxşar deyil əslində. Bu xanımlar və bu bəylər hansı ki, bax, bu suallara düzgün cavab verə bilmir. Mən öz kabinetimdə belə insanları yaşlarına baxmayaraq çox tez-tez görürəm, hər gün. İnsanlar gəlir,
oturur mənim masama və bu sadə suallara cavab verə bilmir. Bədənin cavab verə bilir, amma davranışın bəlkə cavab verir. Bu iki sualda ilişir. Bu onun göstəricisidir ki, siz özünüzü eşitmirsiniz. Siz öz emosiyalarınızın və fikirlərinizi ayırd eləyə bilmirsiniz. Soruşuram, hansı emosiya? Kədər emosiyası keçirdirəm. Hansı fikir? Elə fikrim də kədərdir. Yəni, xeyr, elə olmur. Bizdə hansısa emosiyanı mütləq bir fikir yaradır. Nəyə görə bunları bu qədər ətraflı açıqlayıram? Çünki indi bu vəziyyətdən çıxış yolları verəcəm. Və çıxış yolları vermədən öncə mənə lazımdır ki, siz özünüzlə bunu ayırd eləyə biləsiniz. Hansı fikirlərim məni salır bu bədbin vəziyyətə? Nəyə görə bu çox vacibdir? Çünki bizim emosiyalarımız daha dərin səviyyədə yaranır. Bizim emosional dünyamız daha dərin, daha köhnə, daha qədimi beyin hissələrindən irəli gəlir deyə. Yəni, burada yaqın ki, insanların çoxusu tibb təhsili yoxdur onların və bir kiçik açıqlama eləyim, çox elmi terminlərlə danışmaq istəmirəm ki, sizin fikirlərinizi dağıtmayım. Bizim beynimiz 3 hissədən ibarətdir. 3 beynimiz var sanki. Qədimi beyin 2 dənə və neokorteks. Neokorteks bildiyimiz 2 yarım kürrə. Sağ və sol yarım kürrə hansı ki bizə şuur verir. Bax, bu neokorteks çoxdan da lap da çox uzun illər deyil, əsrlər deyil, minilliklər deyil ki yaranıb o qədimi beyindən müqayisədə. Neokorteks belə demək olar bəşəriyyət üçün, yəni bizim tarix üçün, kainat üçün ən təzə bir hissədir beyində və bizdə neokorteks var deyə bu o demək deyil ki o qədimi reptil beynimiz, limbik sistemimiz harası yoxa çıxıb. Əlbəttə yox, o qalıb yerində və bizim həyatımıza çox böyük təsir göstərir. Məhz orada gizlənir şuuraltı. Məhz oradan gəlir bizim şuuraltı, hansısa proqramlarımız, onlar ona görə o qədər dərin səviyyədə yazılır deyə, adi bir kitabı oxuyaraq, neokorteksə, şuura, hansısa bir məlumatları qəbul edərək biz özümüzü bax belə yüngüllüklə dəyişə bilmirik. Belə olsaydı, onda hər insan psixologiyadan bir kitab alardı, orada müəyyən bir şeylər oxuyardı və özü-özünə müalicə edərdi. Əlbəttə ki, bu belə işləmir. Ona görə illərlə hansısa uşaqlıq travmatik təcrübəsi yaşayan insanlar, köhnədən qalan travmalar, onlar hamısı artıq bizim şuuraltımıza bir proqram kimi yazılıb deyə, bax burada son zamanlar ən çox danışırlar psixologların konferanslarında bu genetik yaddaş haqqında və bunun sübutları da var. Ona görə regresologiya çox belə dəbdədir, yəni çox psixoloji istiqamətlərin, aktiv istiqamətlərin birinə çevrilib. Çünki artıq bax bu öz həllin tapacaq qədər inkişaf edir bu istiqamət ki, nəsillərdə belə hansısa problem olubsa və genetik yaddaşda bu qalıbsa, bu həll oluna bilər və bir üzə verə bilər indi bizim həyatımızda özün. Bu haqda indi çox pressa yazır, çox kitablar yazılır və çox tədqiqatlar aparılır. Ən çox Almaniyada və Birləşmiş Amerika Ştatlarında. Almaniyada ona görə ki, vaxtında bu müharibə vaxtları Almanlar çox incidib deyə insanları və o insanların nəslindən gələn adamlar, onlarda çox böyük qorxular, hansı ki bu həyatda bu qorxu hardan yarandı bu insanda, bunu aşkar edə bilmirlər və genetik yaddaşda qalıb deyə bu kimi məlumatlar var. Yəni, bax, burada bizim kompleksli yanaşmamız mütləqdir. Lakin, elə insanlar var ki, onların uzun müddətli terapiyaya gəlməyə pulları yoxdur. Vaxtları yoxdur. Mən bu haqda çox açıq və net danışıram hər zaman, çünki insan həyatını dəyişmək istəyirsə, əlbəttə pul verməyə hazır olmalıdır. Çünki
indiki zamanədə heç kim pulsuz işləmir və uzun müddətli terapiyada olub və ya olmağa ehtiyacın varsa, sən əlbəttə buna hazır olmalısan. Bəzi insanlar buna hazır deyil və düşünürlər ki, bir iki seansla onların bütün problemləri həll olunacaq, həll yolları görməyəndə də imtina edirlər və ya psixoloq pis deyirlər. Amma əlbəttə ki, belə deyil. Problem ondadır ki, bəzi insanlarda problemlər o qədər dərin səviyyədə olur ki, onlar bir iki seans ərzində heç bir psixoloqun bu dünyada sehirli çubuğu yoxdur ki, biz insanları iki dəqiqəyə xilas edək. Halbuki mən də əlbəttə ki, bunu çox istəyərdim. Kim istəməz ki? Bir həkim kimi, bir insan kimi, bir qadın kimi və ana kimi. Mən də istəyərdim ki, problemsiz yaşayaq. Amma biz reallıq yaşayırıq, gəlin realist olaq və reallığın üzünə baxaraq. Biz deməliyik ki, bütün psixoloji seanslarda nə qədər enerji psixoloq qoyur, o qədər də enerji qoymalıdır onun yanına gələn müştəri. O qoymursa bu enerjini, deməli o hazır deyil psixoloqun verdiyin qəbul etməyə. Onda niyə gəlib bura? Ya sehirli həb dalınca gəlib? Və nevrozunun səviyyəsi lap qalxır, çünki ona burada sehirli həb vermədilər. Deyir ki, elə mən nevrozum, nevrozda qaldım, lap pis oldum, mən elə bilirdim ki, mən gələcəm və siz mənim problemlərimi həll edəcəksiniz. Və ya gedir başqa bir alətlərdən başlayır istifadə eləməyə. Məhz buna görə bizim ölkədə bu qədər dəbdədir və inanclar var, cadugarlara, hansısa falçılara və s. və ilaxır. Yəni, bunlar hamısı reallıqdan qaçmaq yollarıdır və bunların hamısı mən həll edə bilmirəm öz problemimi, qoy mən verim ki, məsələn, pul o mənim problemimi mənim əvəzimə həll eləsin. Əlbəttə ki, həyatda belə olmur. Biz hər birimiz öz taleyimizə özümüz cavab deyik və özümüz onu qururuq. Məhz buna görə iki hal yaranır. Ya insan özü öz taleyini qura bilmir və ona görə nevroza düşür ki, məndə heç nə alınmır. Ya da ki, ikinci tərəfdən qurmaq istəmir. İstəyir versin öz taleyinin açarın başqasının əlinə, o da əlbəttə ki, həll eləmir, nevroz lap kəskinləşir. Ona görə bugünkü mövzumuza aid cəmi bir düzgün açar var. Siz özünüz, özünüzü bu vəziyyətdən əlbəttə ki, psixoloqun köməyi ilə çıxartmağa hazırsınızsa, buyurun. Bəzi xarici psixoloqlar, ən əksəriyyəti Avropada, onlar hazır olmayan insanları heç götürmür terapiya, vaxt itirmir. Onların növbələri o qədər uzun ki, birinci konsultasiyadan aydın olur bu insan davam eləyəcək terapiyaya, yoxsa bura sehirli həb dalınca gəlib. Və psixoloq da görəndə ki, insan hazır deyil, bu nevrotik şəxsiyyətdir və burada iş, yəni getməyəcək normal olaraq psixoloq verəcək enerji, amma insan onu qəbul etməyə hazır deyil, çünki hələ də öz problemlərin kimisə üstünə atır ki, atsın, o insan həll eləsin. Psixologlar imtina edirlər işləməyə. Bizim ölkədə mən bilirəm ki, belə bir şey yoxdur. Psixologlar yanına gələndən imtina eləmir. Əlbəttə çətin olur işləməyə və müəyyən alətlərdən istifadə edirik, yəni başa salırıq ki, buradasızsa vaxt itkisi eləməyin. Və nə bizim vaxtımız etsin, nə o qarşı tərəfin. İndi mən bir neçə işləyən alət vermək istəyirəm. Hansılar ki, kimlər ki, bugün bura qoşulub, özləri istifadə edə bilərlər, bəlkə yaxınlarına verə bilərlər. Amma bir şey qeyd eləmək istəyirəm ki, mən indi verdiyim alətlər, siz buna sırf sehirli alət kimi yanaşırsınızsa, yenə də deyirəm, işləməyəcək. Mən indi verdiyim texnikalar, belə deyək, texnikalar, alətlər minimum 3 həftə ərzində siz bunu eləməsəniz, bu sizə heç bir fayda gətirməyəcək. Nəyə görə 3 həftə, 21 gün? Çünki 21 gün ərzində bizim beynimizdə müəyyən neyron bağlantıları yarada bilərik. Nəyə görə sizin həyatınız bugün bu cürdür? Bax, bu cür bura gəldiyiniz kimi. Ona görə ki, burada... Görsənirmi Kənan Bey? Mən bilmirəm, görsənir yoxsa yox, yaxşı. Bax, burada mən çəkəcəm. Bu bizim beynimiz. Beynimizin içində bu cür neyronlar var. Bunlar hamısı bizim beynimizin hüceyrələri. Və bu neyronlar beynimizin hüceyrələrinin arasında müəyyən bağlılıqlar var. Çox da gözəl çəkmirəm mən, çünki narahatdır biraz çəkmək. Bu, müəyyən bağlantılar. Hansı ki, bizim beynimizdə neyron bağlantıları yaradır. Bu da bizim beynimiz.
sizin hər birinizin, bizim hər birinizin, hər birimizin neyron bağlantılarımız var. Transmitterlər deyilən bir şey. Və onlar hamısı bizdə formalaşıb, hətta ana bətnindən bura gələn zamandan yox, 5 il əvvəl bundan yox. Yəni, hətta ana bətnindən bu neyron bağlantıları artıq çoxdan formalaşıb. Və formalaşıb deyə, onlar sanki, sadə dillə belə başa salsaq, onlar çox bərkiyib. Bu neyron bağlantıları sizin həyata yanaşmanız deməkdir. Deməli, alınır ki, sizin həyata, həyata dediyimin altında gizlənir müəyyən hadisələrə, müəyyən vəziyyətlərə, müəyyən davranışlara, müəyyən sözlərə, iyilərə sizin artıq çoxdan müəyyənləşib onun reaksiyası. Yəni, müəyyən hadisəyə siz necə reaksiya verirsiniz? Halbuki, bir açıqlama eləmək istəyirəm. Heç bir zaman bu qədər bir mənalı olmaq heç bir insana xoşbəxtlik gətirməyib. Əksinə, bu qədər bərkimiş və heç vaxt bunu mən dəyişmərəm fikrimi, mən heç vaxt başqa tərəfə heç baxmaram da, heç kimi heç eşitmək də istəmirəm. Bu bir dogma, dogma bu kiminsə tərəfindən sanki yazılmış və heç vaxt müzakirə eləyə bilinməyəcək bir qərar. Heç nəyə həyata bu qədər bir mənalı yanaşmayın. Məhz problem elə ondadır ki, nevrozun və stresin, gərginliyin sahibləri ən çox bu insanlardır. Stres və gərginlik ən çox bu insanlara təsir eləyir, yəni yapışır. Bu insanlar daimi stres vəziyyətində yaşayırlar, daimi gərgindirlər. Çünki onların beynində çox bir mənalılıq var. Amma hal-hazırda indiki çox çox tez inkişaf edən, çox gözəl, çox çox mənalı həyatda bir tərəfli baxışlar əlbəttə ki, stres yaradacaq. Deməli, birinci bu kognitiv davranış terapiyasının da ən gözəlliyi odur ki, bir mənalığı götürür insanlardan. Siz davranışınızı və yanaşmanızı dəyişməklə siz dərmansız, müalicəsiz nevrozunuzun səviyyəsini sala bilərsiniz dəfələrlə aşağı. Mən demirəm ki, o olacaq sıfır. Əlbəttə ki, yox, sizin yanınızda bir faktorlar varsa, hansı ki, sizə təsir edəcək, bu faktorlar da bizim hər birimizdə olur. Bərk musiqi ilə kimsə orada maşında səs eləyir və ya haradasa samolyotda bir uşaq qışqırır, ağlayır. Əlbəttə ki, belə bir faktorlar olur. Lakin biz o bir mənalı yanaşsaq hər şeyə, əlbəttə ki, biz daima nevroz vəziyyətində olacaq. Çünki o zaman biz həyatda özümüzə yer tapa bilməyəcəyik. Heç bir zaman olmaz həyatı bölmək qarıya və ağa. Problem də ondadır ki, valideynlər bunu edirsə, bax bu qədər kəskin və sərt formada edirsə, cavanlara bunu qəbul etdirmək istəyir. Mən dedim və bu qədər. Bu da, yəni, əlini stolun üstünə vurmaqla, bizdə dəbdədir bizim cəmiyyətdə ki, kişi əlin stola vurdu, bitdi, belə bir cümlələr də var. Halbuki, əlbəttə ki, bu keçərli deyil insan üçün. Yəni, hər insan fərdidir və müəyyən fikir tərzi var, o razı olmaya bilər. Bax, bu bir mənalılıq valideynlərdə və ya ümumiliyyətlə insanlarda sizi stres vəziyyətinə salacaq. Hal-hazırda bir nümunə gətirib, o nümunədən bir çıxış eləyərək, bir nəticə eləyərək birinci texnikamızı yazacaq. Nümunə. Biz burada oturaq, hal-hazırda, məsələn, Kənan bəylə danışaq insan öldürmək haqda. İnsan öldürmək çox pisdir, deyilmi? İnsan insanı öldürərmi? Bu çox pis bir şeydir. Bizim buna ixtiyarımız yoxdur. Deməli, elə deyil. Deyilmi, Kənan bəy? Sizcə, insan öldürmək olmaz, düzdür mü? Biz buna... Onlar razıdır o fikirlə, məncə. Əlbəttə, hər kəs razı olur o fikirlə ki, insan öldürmək olmaz və o pis şeydir və bax bu fikir, bax bu neyron bağlantısı bizim beynimizdə əlbəttə ki var, insan öldürmək olmaz. Biz uşaqlıqdan da buna işitmişik, cinayət məcəlləsi də bunu deyir və s. və yaxır. Lakin bəzən biz pressada oxuyuruq hansısa bir xəbərlər. Baxmayaraq ki, biz bax bu qədər bir mənalı yanaşırıq bu
məsələyə, insan öldürməyə məsələsə. Hərdən biz pressada ya hansısa filmlərdə belə bir epizodlarla rastlaşa bilərik ki, hansısa evdə ana işdən gəlir, qapını açır və görür ki, pedofil onun uşağını zorluyur. Və ana əlinin altına ağır nə düşdüsə, onu götürür, o pedofili yerində vurur, şikast eləyir, ən pis hallarda öldürür. Bax, burada biz hər birimiz bu emosiyanı keçirdirikmi o pedofila qarşı və ya o qadına qarşı ki, nə pis iş görüb bu arvad, öldürüb bu pedofili? Əlbəttə yox. Çoxumuz bəli, məhz bax belə gülümsəyər, sizin kimi Canan Bey, deyirik ki, yəni yazıq neyin yərdir ki? Halbuki bu heç bir halda bir insanın, o birisi insanı öldürməsi yaxşı bir hərəkət sayıla bilməz. Amma bəzi hallarda, hətta biz bu qədər bu dərin fikirlə uşaqlıqdan biz yaşamışıq, böyümüşük, qanunvericilik də bunu tələb edir. Biz bəzi hallarda deyirik ki, elə ona helə lazım idi, nə pis insan idi, yazıq o qadın, indi uşaq gedəcək, cəddoma qadın da həbsxanada yaşayacaq, gör bir pis insan bütün ailənin düzənin pozdu və s. Biz, baxın, görün nə qədər biz çox mənalı həyat yaşayırıq. O ana 5 dəqiqə bundan əvvəl bu mövzuda danışaraq deyə bilərdi ki, insan öldürmək pis. Amma öz balasına çatdığı anda düzdür, qanunvericiliyi ilə o ana durmalıydı, zəng eləməliydi və polis çağırmalıydı. Amma o vaxta qədər pedofil uşaq işini bitirəcəkdi. Və ana şok vəziyyətində olub ona elədi. Yəni, ana da buna bunu düzgün psixoloji vəziyyətdə eləmədi, bu affekt vəziyyətində bunu eləyir. Lakin mən indi anadan və ya polisdən və ya o pedofildən, yəni iştirakçılardan danışmıram. Mən danışıram bizdən, hansı ki konfor zonasında oturub bu xəbəri oxuyur. Ya o filmə baxır. Qollywood filmlərinin çoxsunda yəni insanlar bunu görür ki, bir cinayətkar gəlir, o birisi insanın ailəsini qırır, tökür, öldürür və sonra cinayətkar gedir, qisas alır və heç bir halda biz onlara qəhrəman yox, pis insandı demirik. Biz deyirik, nə qəhrəmandı, getdi ailəsinin tam qeyrətini çəkdi və ya belə bir şeylər qisasını aldı və s. Görün, nə qədər iki mənalı yanaşma, hətta bizim özümüzdə. Biz özümüz çox iki mənalı yanaşırıq insan ölümünə müharibələr olanda. Kimsə Napoleona deyirmi ki, Napoleon pisdi? Hitlerə deyirik, çünki faşisti. Amma Makedoniyalı İskəndərə deyirik mi pisdi? Halbuki onun da müharibələri, ölkələri dağıdıb, insanlar ölüb, neçə ailə qalıb uşaqsız, kişisiz, dağılıb. Yəni, bax, bu çox mənalılıq. Hər zaman biz bunu içimizə yerləşdirməliyik və bu yüngülləşdirir, bax bunu demək, bunu müzakirə etmək, bəlkə bunu oxumaq, bu yüngülləşdirir, o bərkimiş neyron bağlantıların dəyişmək. Nəyə görə? Çünki kognitiv davranış terapiyasında məhz bununla biz məşğuluq. Mən işləyirəm daha çox inteqral yanaşmada bir psixolog kimi. Səhər bunu demişdim çıxışında, amma çox yəni insanlar orada yox idi deyə qısa bir açıqlama verim. Bir dəqiqəlik ki, psixologiyada çox yanaşmalar var, çox istiqamətlər var. Eyni tibdə olduğu kimi, məsələn, orada tibdə var, tam oftalmoloq, gastroenteroloq, tam uxoqorlanoz, burun-boğaz həkimi, kardioloq, neyrocərrah və s. Eləcə də psixologiyada o qədər çox istiqamətlər var ki, psixologlar özləri üçün seçə bilərlər bir və ya bir neçə istiqamət, hansında ki, professional olub o istiqamətlərdə işləyirlər. İnteqrativ və ya sistem psixoterapiya metodlarından işləməyimdə seçimimin qərarı olub ki, indiki zamanədə insanların çox vaxtı yoxdur getməyə psixologlara. Yenə deyirəm, səhər də bunu vurguladım ki, bəzi problemlər olur ki, qısa müddətli terapiya metodları işləmir və orada terapiyanın bəzi problemlərdə olur ki, dərhal sən deyirsən sənin yanına kömək dalınca gələn insana ki, sizin probleminin terapiya olacaq. 2 ildən başlamış, siz uzun müddətli illərlə gəlməlisiniz terapiya və əslində illərlə terapiya getmək heç də utanc və ya sənin dərin psixiki problemlərin olması demək deyil əlbəttə. Amma indiki zamanədə qısa müddətli psixoterapiya metodları ilə insanı indi və burada, yəni tez metodlarla hansısa bir çətin vəziyyətdən çıxartmaq olur. Məhz ona görə insanlar uğurlu nəticə görürlər deyə qısa müddətdə
ondan davamlı istifadə edilir və hər iki tərəf yəni razı qalır. Burada win-win münasibətləri psixoloqda odur. Çox vaxt vermədən bu insana və başqa insanı köməyi, ehtiyacı olan insanı qəbul etməyə yəni daha çox üstünlük verir və insanları boş-boşuna yanına gətirməklə, illərlə onlardan pul götürməklə mən tamamilə əleyhinə belə bir şeylərin, yəni qısa müddətlə bu problem həll oluna bilirsə, insanı niyə uzun-uzun sən gətirəsən ki, o kabinetinə? Hərdən xanımlar mənim yanıma gəlir, Moskvada da İsveçrədə də ki, mən getmişəm, necə olur ki, Azərbaycandan gələn həkimsiniz və 8 seansa mənim düzəltdiniz. Mən gedirəm, 8 aydır psixologun kabinetinə hər dəfə otururam və heç bir nəticə görmürəm. Nətər oldu ki, siz mən 8 seansa düzəldiniz. No, yəni, burada şəxsi cavabdehlik, şəxsi məsuliyyət çox böyük rol oynayır. Siz görürsünüz ki, sizdə fayda yoxdur. Niyə davamlı gedirsiniz ki, o kabinetə 8 ay? Burada klientin özünün də özünə yanaşması və şüuru çox mühümdür. Bəzi hal-hazırda ən qabaqçıl metodlardan biri, qısa müddətli əlbəttə ki, psixoterapiya metodlarıdır ki, hansı ki, indi və burada insanın çox da uzun-uzun onunla işləməmək, şərti ilə, məsələn, psixoanalizdəki kimi psixoanalitiklər çox uzun müddət işləyir. Amma psixoanaliz metodlarından istifadə etməyərək müəyyən problemləri, çox saylı problemləri, əksər problemləri qısa müddətli psixoterapiya metodlarından həll eləmək olur və çox uğurlu. Daha sonra heç kim yəni buna bir çərçivə qoymur ki, heç bir zaman artıq mənim kabinetimə girmə. Əlbəttə ki, yox. Yəni insan hələ özü davam eləyir bu alətlərə, onları həyatında, bu bacarıqları həyatında istifadə etməyə, onlardan faydalanmağa uzun müddət və yəni artıq özündə problem görməsə heç bir zaman gəlməyə bilər. Lakin bir vaxtdan sonra əlbəttə ki, gələ bilər yenidən tamamilə fərqli bir problemləri ilə, dəfələrlə mən bunu görmüşəm xanımlarda ki, onlar gəlirlər, şəxsi həyat problemlərini həll edirlər, utanc problemlərindən bitirirlər, öz problemlərini çıxıb gedirlər. 2-3 ildən, 5 ildən sonra tamamilə fərqli bir problemlə gəlirlər, onun həllini axtarırlar. İndi məsələn, biznes kursa gəlmək istəyirlər, uğur qazanmaq istəyirlər. Xanımlar olur ki, 5-10 il bundan əvvəl gəlib hansısa bir ailə, münaqişə problemləri, münasibət problemlərini həll edib gedib, indi tamamilə fərqli bir problemlərlə gəlirlər. Məsələn, mən uşağımı necə çempion eləyə bilərəm, uşağın gətirir, ikili terapiya da işləyirlər, güdlük terapiyasına gəlirlər. Yəni, tamamilə fərqli bir problemlərlə işdə uğur qazanmaq üçün Azərbaycanda indi çox saylı xanımlar məhz bunun üçün gəlir. Çünki psixoloq və coach əslində çox da, coach sözü indi də bəgirib və mən bilirəm ki, psixoloqların əksəriyyəti bu coach diplomunu da alıblar, mən də həmçinin coach diplomunu da aldım ki, yəni soruşanda göstərək diplomumuzu ki, var bizdə coach diplomu, yəni onun kimi də işləyə bilərik, rahat olun, ay xanımlar. Çünki bəzi hallarda bu coaching alətləri çox böyük fayda gətirir. İnsanı doğrudan da motivləşdirir, aktivləşdirir və bu biraz psixologiyadan kənar bir şeylərdir. Çünki psixoloqun ixtiyarı yoxdur məsləhət verməyə, biz məsləhət vermirik. Biz insanlara elə suallar veririk ki, o insanlar özlərində cavabları tapsın ki, niyə nəyəsə nail ola bilmir. Və biz bunlarla işləyirik. Amma coach direk məsləhətlər verir və deyir, get bunu elə. Bax, bu coachinglə psixologiyasını bağlamaq indi dünyada çox, yəni dəbdə də deməzdim, çox inkişaf edir. Və coachlar da həmçinin bizim psixoloji metodlardan istifadə edirlər, yəni alətlərimizdən, texnikalarımızdan çox belə geniş istifadə edirlər. Ona görə də bax, bu indiki dəyişən zamanədə bunların hamısının bizim həyatımıza inteqrasiya olması, hamısından bizim istifadəmiz ki, stresi insanlarda qısa müddətdə biz aşağı salaq və insan rahat davranışına, həyatına, real həyatına qayıda bilsin, bu çox gözəl effekt verir, çox. Ona görə mən bunu görürəm də, özümdə də, başqa yəni, hal-hazırda yenidən iki təhsil alıram, yəni ABŞ-da və bundan başqa da demək istəyirəm ki, təhsilimi heç dayandırmıram deyə görürəm ki, Moskvada da indi çox dəbdədir, bax bu iki yanaşmanı birləşdirmək effekt verir deyə.
Yani hele bir əsr bundan əvvəl bəzi insanlar mobil telefonun olmasına inanmırdı və gülürdü Tesla deyəndə ki, vaxt gələcək, biz hamımız danışacağıq hava ilə. İndi də eyni, hər zaman bu olub. Yeniliklər gətirmək istəyəndə insanlar öncə müqavimət göstərir, amma daha sonra yəni bununla barışır və yüngülləşir insanların həyatı. Mənə görə biz hər şeyi eləməliyik ki, insanların həyatını yüngülləşdirək və qısa zamanda onları real həyata qaytaraq ki, inkişaf eləsinlər, pul qazansınlar, rahat həyatların yaşasınlar, hansısa bir nailiyyətlər əldə eləsinlər. Çünki insanın həyatının müddəti çox qısa. Bax, bu qısa müddəti itirmək illərlə terapiya və toparlanmamaq, yəni bu çox çətin olar o insan üçün də, bizim vicdanımız üçün də. Bax, bu nəyi qeyd eləmək istəyirəm? Bu sxemi sizə verdikdə, əziz iştirakçılar, bax, bu neyron bağlantılarının nə qədər bəlkə olması, bir mənalı olması, amma bax, o ölüm haqqında dediyim söhbət etdiyimdə sizin artıq hər birinizin beyninizdə bax bu dəyişmə demirəm baş verdi. Amma heç olmasa biraz buna hazır oldunuz ki, düzdür, hər şey bu qədər bir mənalı getmir həyatda. Başqa yolları da var. Yəni baxın, çox gülməli görsənir, mən sizdən bugün xahiş eləsəm ki, hər zaman necə bir alətdən istifadə edirsiniz? Məsələn, ruçka ilə yazı yazırsınız, düzdür mü? Bizim beynimizdə bir bərk bilik, bir bərk neyron bağlantısı var ki, ruçka yazmaq üçündür. Amma biz bir an, biraz dərindən yəni baxsaq buna, ruçkanın başqa bir şeylər üçün də istifadə etmək olar. Xanımlar saçın yolur ruçka ilə və s. və ilaxır. Yəni biz bunu zakolka kimi də istifadə edə bilərik. Görürsünüz mü, bir məsələnin bir neçə həlli ola bilər. Onda özünüzə bir sual verin. Özünüz üçün vərəqdə hər iştirakçı öz stresinin nədə olduğunu yazsın. Səbəb nədir sizin stresinizə? Səbəb. Bax, o səbəbi hərəniz yazın. Məsələn, mən pul qazana bilmirəm, 25 yaşım var. Ona görə stresdəsiniz. Və ya mən atamla anamla yaşayıram, ona görə stresdəyəm. Və ya mən yaxşı ana deyiləm, uşaqlarıma bütün günü həsr eləməsəm, ona görə gərginsiniz. Və ya əksinə, mən uşaqlarla qapıyıblar evdə və mən çölə çıxa bilmirəm, ana olmuşam, bozbaş pişirəm və rahat həyat yaşaya bilmirəm. Onda bu sizi stresə salan məsələ nədir? Nədir onun səbəbi? Hər kəs bu səbəbi yazandan sonra, bax, bu bir mənalı baxışınız ki, bu səbəb dərddir, əlbəttə ki, elə deyil. Siz bu səbəbi öz stresinizin mənbəyi eləmişsiniz deyə siz stresə düşürsünüz. Mən sizə desəm ki, başqa insan üçün başqa yanaşması, başqa neyron bağlantıları olan insan üçün sizin probleminiz gülməli gələr. Və siz əslində o insanın gözündə xoşbəxt birisiniz. O sizə gülər ki, bunu özünə dərd eləmişsən, sən nə danışırsan? Siz heç vaxt bax, buna belə yanaşmamısınız deyə kognitiv davranış terapiyası məhz bunu dəyişir. İki yöndə işləyirik biz. Kognitiv və davranış. Kognitiv daha çox məna funksiyaları. Davranış isə deyəcəm necə qısa müddətdə bu vəziyyətdən çıxmaq olar. Bax, bu kognitiv, sən bu məsələyə belə baxırsan. Lakin, məsələn, bir misal gətirək. Hansısa xanım yazıb ki, mən uşaqlarıma bu qədər diqqətli yanaşmasam, mən pis ana olaram və bu diqqətli yanaşma, bu hiperkontrol sizi salır daima gərginlik vəziyyətinə. Siz stres içində yaşayırsınız, çünki yorulursunuz iki uşağı, ora daşı, bura daşı, qaç ora, qaç bura, ər evə gələndə uca güc qalmır, ər də hələ sizlə narazıdır və siz çox pis vəziyyətdə bir həyat sürürsünüz, stres içindəsiniz daimi. İndi isə eyni cümləni yazın. Məsələn, mən uşaqlarıma hiperkontrolcu anayam yazmışsınız, mən uşaqlarıma bu qədər kontrol eləməsəm, mən pis anayam yazmışsınız. İndi isə, bax, bu özünüzü pisləmək anı var, o ki, söz birləşməsi var. Bax, mən sizdən xahiş eləyəndə ki, probleminizin adını yazın. Siz orada, bax, bu tərzdə yazırsınız. Probleminizin adı və bu problem sizi nə kimi bir insan edir? Məsələn, mənim stresim ona görədir ki, mən 25 yaşında pul qazana bilmirəm və mən uğursuzam.
Mənim 26 yaşım var və mənim maşınım yoxdur. Mən qeyri dəbli deyiləm, müasir deyiləm. Və ya mən kənddə yaşayıram, anam gəl qoymur qısa yubka geyinməyə, buna görə stresə düşürəm, çünki mən sanki geridə qalmış sayılıram. Bax bu kimi cümlələri yazın və o ikinci hissəni, harada ki siz özünüzə çox negatif qiymət verirsiniz, məhz bu problemə görə. Sizdən xahişim olacaq, yalnız o hissəni dəyişin. Dəyişin onu, özünüzü pisləməyin. O cümlənin ikinci hissəsini pozitiv yöndə yazın özünü saxta. Məsələn, mən qısa yubkalar geyinmirəm, ona görə ki, mən anama və atama hörmət edirəm. Çünki mən yaxşı övladam. Və ya heç olmasa yaxşı yaza bilmirsinizsə özünü saxta, pozitiv. Heç olmasa neytral yazın. Neytral, amma pisləməyin özünüzü. Neytral yazın ki, çünki mən bu ölkədə doğulmuşam. Yəni, bu sizi depressiya salmırsa. Mən məsləhət görürəm ki, əlbəttə negativ inancı pozitivə dəyişəsiniz bu cümlədə. Bu sadəcə bir cümlə. Siz indi deyə bilərsiniz ki, mənim bu cümləni yazmaqla necə pozitiv ola bilərəm ki, xanım yazır ki, mən dərs oxumuram, bunu necə pozitiv yönə çevirə bilərəm? Mən dərs oxumuram və siz orada axırda yazmışsınız, ona görə mən çox tam, pis ya təmbəl tələbəyəm. Budur sizi stresə salan ki, siz pissiniz. Amma əslində siz yazsanız ki, mən dərs oxumuram, ona görə ki, mən kəftəyəm. Ona görə ki, mən cavanlığımı yaşayıram. Ona görə ki, mən tələbə illərimdən həzz alıram. Ona görə ki, mən bütün günümü şən keçirdirəm. Bu çox da pis deyil. Yəni, siz artıq özünüzü pisləmirsiniz. A və B, siz başa düşürsünüz, səbəbi nəyə görə bunu eləmirsiniz? Yəni, siz bunu eləmirsiniz, ona görə ki, yox ki, siz pissiniz və tənbəlsiniz. Xeyr, siz bunu eləmirsiniz, ona görə ki, siz sadəcə bütün günü şənlənirsiniz. Və ya oğlanlarla telefonla yazışırsınız. Yəni, bunun səbəbini bilirsiniz və o səbəbi heç də pis deyil. Siz amma bütün elədiklərinizə çox negativ bir rəng qatırsınız öz həyatınıza, durumunuza. Halbuki, məsələn, o insan hansı ki yazır ki, mənim 25 yaşım var və mən hələ də milyoner deyiləm, pul qazanmıram, uğurlu deyiləm. Xeyr, siz uğurlusuz. Amma başqa şeylərdə. Siz çox yaxşı övladsız. Siz bəlkə pul qazana bilmirsiniz, amma mən sağlamam. Mənim 25 yaşım var, mən pul qazana bilmirəm, amma mən sağlamam. Amma mən kreativəm, amma mən yaxşı dostam. Siz amma bu problemə çox negativ yanaşma etməklə bu problemi sadəcə mürəkkəbləşdirirsiniz. Mürəkkəbləşdirirsiniz dediyimdə beyninizdə birinci blok yaradırsınız, o heç bir zaman həll olunmayacaq. Çünki ikinci tərəfi var bu məsələnin. Negativ və bunu çoxdan kvant fizikası təsdiqləyib. Biz negativ geyim geyindirəndə öz hərəkətlərimizə bizim frekanslarımız çox aşağı düşür və bu ezoterika deyil artıq. Bizim müəyyən bir dalğalarda olmağımız və o məsələ ki, biz atomlar toplusuyuq, sadəcə bir obraz deyilik və biz fizika qanunlarına tabiyik və mütləq şəkildə biz müəyyən bir hallarda, müəyyən bir dalğalarda oluruq. Bunu çoxdan eyni təsdiq edib. Əlbəttə ki, siz bu qədər mənfi, это называется негативный окрас. Мы придаём негативный окрас. Biz elə bil ki, özümüzə negativ bir geyim, bir plaş geyindiririk. Halbuki cəmi bir problemimiz var həyatda. Əslində, mən çox bu haqda illərdir oxuyuram, yəni lap gənc yaşlarımdan bu suala cavabı tapmaq istəyirəm. Ümumiyyətlə, bizim həyatımız haqqında, mənalar haqqında və burada dinlə psixologiya çox bağlıdır. Mən bir neçə mövzu var ki, onlara toxunmağı heç sevmirəm, çünki bu çox fərdidir. Din məsələsi məsələn, siyasət məsələsi məsələn. Amma nə qədər fərdi olsa da, mən indi burada inamdan danışıram. Sırf hansısa dindən yox, xristiyanlıq, müsəlmanlıq, budizm və s. Bütün dinlər bunu deyir. Şükür etmək bacarığı. Bax, bu şükür etmək bacarığı əslində psixologiyada və ən çox kognitiv davranış psixologiyasında bax, burada çox böyük rol oynayır və burada bu elmlə inam məsələsi çox toqquşur. Əslində, inamda da var bu. Nə qədər çox şükür etsən, o qədər çox uğur qazanarsan.
bu əslində psixologiya dilinə çevirsək, mən daha uğurlu görürəm, özümü şükürlər eləyirəmsə, həyatımda pozitivləri görürəm, negativləri yox. Və ikinci tərəfdən fizika qanunlarına əsasən, mən daha yüksək frekansa... Burada bu problemin həllində əlbəttə ki, bax bunu, bu cümləni ki, indi bugün bu bu webinar, dilim elə çönür ki, deyim seans, bu webinar ərzində yazdığınız bax bu cümlə özünüz haqqında pozitiv düşüncələr, özünüzdə gördüyünüz pozitiv mənalar, pozitiv tərəflər. Sizdən xahiş eləyəcəm ki, onlar sizə təsir etsin deyə, sonra sizin hamınızdan geri dönüş gözləyəcəm. Öz səhifəmdə çox minnətdar olaram. 21 gün ərzində bunu özünüzə qəbullanıb, özünüzə özəlləşdirməyinizi xahiş eləyəcəm. Qəbullanın bunu özünüz üçün. Negativinizi yox, pozitivinizi qəbullanın. Siz heç biriniz mənfi deyilsiniz. Bununla yanaşı, 21 gün ərzində bunu etməklə yanaşı, İkinci an, hansı ki kognitiv davranış terapiyasının çox böyük və çox mənalı və çox qısa zamanda sizi istənilən düşkün vəziyyətdən, stres vəziyyətindən çıxardacaq fiziki aktivlik. Eləyim ki, mən çox gərgin və pis vəziyyətdəyim. Nə kimi fiziki aktivlik? Mən özümü tam otaqdan çıxartmağa əziyyət çəkirəm. Bəli, bilirəm, əziyyət çəkirsiniz. Amma əziyyətsiz bu həyatda nə olur ki? Siz özünüz özünüzə heç olmasa bir az səy göstərmək istəməsəniz, sizin əvəzinizə bunu heç kim etməyəcək. Bu səy hansın ki, mən indi hansı haqqında ki, mən indi danışıram? Özünüzü götürüb küçəyə çıxartmağı evdən, özünüzü götürüb parka aparmaq, otağınızı yığışdırmaq, budinliki qoşub hər səhər 7-də durmaq, soyuq suyla üzünüzü yumaq və otağınızı yığışdırmaq. Bir dəfə mən bu haqda hekayələrdə yazıram, hekayələrimi bəzi xanımlar terapiya adlandırır ki, biz elə bu hekayələri oxuya-oxuya çox dəyişilmişik. Əslində, mən onlarla razıyam, çünki insan dəfələrlə fikir dəyişikliyi eləyəndə, yəni mən gizli terapiya bəlkə də aparıram, dəfələrlə insanlara bunu deyirəm, bu onların beynində həkk olunur. Bax, burada dəfələrlə eyni hərəkəti, fiziki aktivlik hərəkətini etdikdə insanın ruh düşkünlüyünün səviyyəsi, xüsusi bir metodlar var, onu ölçmək olar. Biz insanlara sual veririk, test kimi. Və o testlərə cavabının nəticəsində bu tam atsenka depressiyası, atsenka sostayani, yəni Azərbaycanca bunlar depressiyanın səviyyəsinin ölçülməsi, yəni bunlar hamısı ölçüləcək vahidlərdir. Bunları ölçmək olar xüsusi testlərlə. Bax, bu fiziki aktivlik davamlı olaraq bir az səy göstərməklə ona gətirir ki, insan sonunda özü bu prosesə sanki girir. Bunu, yəni adi həyatda da xanımlar yaqın ki, eşidirlər bir-birindən çox tez-tez ki, heç getmək istəmirdim, amma getdim bir yaxşı oldu. Yaxşı ki, evdən çıxdım. Yəni, ən çətini o etməkdir. Bax, bu fiziki aktivliyinizi qaldırmaq, özünüzə bir az səy göstərib, mütləq deyil ki, özünüzü yükləyəsiniz. Mən istəmirəm ki, kimsə düşünsün ki, mən deyirəm, indi gedin kilometrlərlə yol tam gəzin və ya makiyaj eləyin, çıxın, tarqovu da gəzin, əlbəttə ki, yox. Siz ən kiçik səy göstərsəniz sadəcə, həyətə düşsəniz, öz otağınızı yığışdırsanız, saatlarla o kədərli vəziyyətdə bir nöqtəyə baxaraq uzanmasanız, musiqiyə qulağı asmasanız və xəyallar dünyasına getməsəniz, əksinə özünüzü reallığa qaytarıb və real bir işlə məşğul olsanız, şkafınızı yığışdırsanız heç olmasa, kimsə tualetləri yığır. Yəni, bu çox bu haqda deyəsən, səhv salmıramsa, Pensilvaniya psixoloji insta araşdırma olmuşdu ki, tualetləri yumaq, ağ rəngi görmək, bax o ağ, hər şeyin ağı, yəni burada çox böyük fərq var deyə,
bilməz, tuvalet sözü çirkin bir yerdir və insanlar onu təmizləyir hansısa bir vasitələrlə və o ağappaq olur, gözəl iyi gəlir. Bu insanın psixikasına çox müsbət təsir edir. Yəni real gözlə görünəcək qədər təsir və ən pis depressiv vəziyyətlərdə artıq klinikaya müraciət edən insanlara bax bu texnikanı eləməyə məsləhət görürlər. Əlbəttə ki mən sizə indi bu texnikanı burdan məsləhət görmürəm. Hər biriniz gedib indi nəsə eləyəsiniz bu, yəni bu istiqamətdə. Ona görə bu nümunəni gətirirəm ki, baxın, o da fiziki bir aktivliklə bağlıdır. Mütləq şəkildə fiziki aktivlik olmalıdır. Əzələ mışışın orientirovna terapiya, əzələ orientasiyalı terapiya metodlarında bu mütləq şəkildə istifadə olunur. Daha çox əzələ aktivliyi. Ondan başqa, məsələn, adi hərəkətlər belə var. Yəni, bax, bu fiziki aktivliyin yüksəldilməsi bizim vəziyyətimizə direkt çox gözəl, müsbət təsir edir. Ondan başqa, əlbəttə ki, müəyyən parasimpatikanı işlədən, yəni bizim ruh halımıza təsir eləmək üçün, parasimpatikanı işlətmək üçün bəzi xırda alətlər də var. Məsələn, keyfimiz olmayanda aşağı dodağımızı sağ əlimizlə bax bu cür sığallayaq. Bu, burada çox sinir sonuncuları var deyə. Bu da müəyyən və müsbət təsir göstərir insanın ruhunun qalxmasına. Sadəcə, əlbəttə ki, burada biz ümumi bir məlumatlar verirəm və depressiya halında olan hansısa gərginlik və narahatçılıq sindromu uzun müddət davam edirsə, əlbəttə ki, bu yüngül bir şeylər heç kimə kömək eləməyəcək, əlbəttə. Bu sehirli bir həblər deyil. Yenə də onu vurgulamaq istəyirəm ki, əlbəttə ki, professional psixologa müraciət eləsəniz və öz probleminizin həllin dərindən tapsanız, siz onu həll edib rahat həyatınıza, xoşbəxt həyatınıza davam edə bilərsiniz. Yəni, bu vaxt etkisi itirmədən, vaxt etkisi etmədən, gözləmədən ki, öz-özünə hər şey həll olunacaq, hansısa sehirli həblərə ya qohumların fikrinə arxalanmadan, bunların hamısını etmədən professionala, bəzin xanımlar mənə gəlir deyir seanslarımda ki, Tamilxam ərimi gətirmək istəyirəm, amma ərim deyir ki, neyəcəksən psixologun mənə, mən özüm özümə həkiməm və s. Mən hər zaman xahiş edirəm ki, siz zəhmət olmasa həyat yoldaşınızdan soruşun ki, onun maşını xarab olanda aparırmı onu motoristə, tam dişi ağrıyanda gedirmi stomatologa, indi də ruh rahatlığı tapa bilməyəndə niyə getmir ki psixologa, əlbəttə ki, özü özünü həll eləyə bilməyəcək, o mütəxəssis deyil və bəlkə də biz həmən o xanımın yoldaşına müraciət edirik onun peşəsi ilə bağlı. Amma o bizim peşəmizlə bağlı bizə müraciət eləməyi utanc görür özünə. Və nə qədər də qabaqçıl olsaq da biz, məsələn, bax burada mən bilirəm ki, məndən başqa bir çox psixoloq iştirak edir, bəzilərində tibb təhsili də var və çox biliklidirlər də. Amma biz özümüz, özümüzün dişimizi sağalda bilirikmi? Əlbəttə yox. Dişimiz ağrıyanda biz gedirik stomatologa. Onu vurgulamaq istəyirəm ki, hətta həkim özü özünə həkim ola bilmir hər lazım olanda. Biz də mütəxəssislərə müraciət edirik. Ona görə ki, hər işin professionalı var deyə bu işlə professional məşğul olmalıdır. Hansısa üçüncü şəxslər yox. Biblər, xalalar, salçılar deyil. Əlbəttə ki, professional. Kənan bəy, sizdən xahişim olacaq ki, daha bəlkə aktiv eləyək və insanların sualları varsa. Kənan xanım, mən çox özür istəyirəm, biraz pasiyentiniz 22:00-da olacaq deyə demişdiniz. İndi 21:40-dır və sual cavaba bilmirəm nə qədər vaxtımız var, 5 dəqiqə. Bir 5 dəqiqə eləyək sual cavab. Mən öncədən demək istəyirəm ki, bugünkü görüşümüzdə mən zaten öncədən bilirdim ki, çoxsaylı texnikalar vermək planım yox idi. Çünki çoxsaylı texnikaları verəndə mən bunu görmüşəm, dəfələrlə sınamışam. İnsanlar onu istifadə edərək heç bir nəticə əldə eləyə bilmir və düzgün istifadə etmirlər, nəticə ala bilmirlər. Sonra da deyirlər ki, sizin texnikalarınız işləmir. Halbuki, qızıl texnikalar hansı ki, hər bir problemə yarayır. Onlar yoxdur. Bu çox fərdidir deyə biz mütləq sizin problemlərinizlə tanış olub sonra verməliyik o texnikaları. Məhz bu səbəbdən mən bugün daha çox informativ açıqlama və bir tərəfdən də praktik
nümunələr gətirmək istədim ki, hərə özüm burada görsün, tanısın. Sual cavaba necə olacaq? Siz mi deyəcəksiniz, yoxsa mən görəcəm? Daha öncəki dərslərdə olduğu kimi bir kiçik məlumat verim. Deməli, Tamila xanım seminardan sonra demişdi ki, yəni, sual cavab olacaq. Sadəcə vaxtımız çox azdır deyə xahiş edirəm, bax burada əl qaldıran insanlar var. Birinci Lamiyə xanım. Konkret mövzuna bağlı sual-cavab eləyək ki, biz maksimum insanlara sual-cavab verə bilək və eyni zamanda Tanrıla xanımın 22:00-da başqa pasiyenti gözləyir. Biz dincəlməyə üçün 10 dəqiqə, 15 dəqiqə vaxtı lazım. Buyurun Lamiyə xanım, mikrofonunuzu yandırın, sualınızı verin zəhmət olmasa. İstəsəz kameranı da açın, biz də sizi canlı görək. Axşamınız xeyir. Salam. Mənim bir sualım olacaqdır. Mən hərdən bilmirəm nədən olursa öz başıma mənə stres gəlir və əlimdə tər yaranmağa başlayır. Elə olur, ayağımda da olur. Amma bu məndə təzəlikcə yaranıb. Təxminən keçən ildən bəri yaranıb, amma əvvəllər belə bir şey olmurdu. Neçə yaşınız var? 19. Aha, no, hərdən gələn stres olmur. Əlbəttə ki, bunun mənbəyi var, yaranma səbəbləri var. Yəni, siz doğrudan da bütün günü çox gözəl həyat tərzi keçirdirsinizsə, rahatsınızsa və gündə bir neçə dəfə görürsünüzsə ki, əlləriniz, ayaqlarınız tərliyir. Bu, şəkərli diabetdən tutmuş bir sıra xəstəliklərə qədər bağlı ola bilər. İlk öncə mütləq belədirsə həyat tərziniz və streslə bağlamırsınızsa bu tərləməni, onda fizioloji problemləri araşdırmaq lazımdır. Lakin stres. Bu... Aha. Mən streslə bağlayıram, çünki məndə belə bir şey olur ki, özüm də hiss edirəm. Biraz məndə belə tələskənlik ya təşvişlik olur. Belə öz başıma mənə hərdən həyəcan gəlir. Dərslərlə bağlı olur əslində bunlar. Çünki ayrı bir həyəcan mənə gətirən bir şey yoxdur deyə. Dərslərdən ötürü biraz həyəcanlanıram ki, görəsən çatdıra biləcəmmi ya yox. Belə bir... Narahat edir məni. Dərslərə görə həyəcan. Aha, dərslərə görə həyəcan keçirmək əslində norma daxilindədir. Mən istəmirəm ki, kimsə düşünsün ki, həyəcan hissi olmalı deyil rahat insanlarda. Əlbəttə ki, olmalıdır. Həyəcan hissi imtihan qabağı ən bilikli insanlarda da olur və bu halda həyəcan hissi yalnız bizim xeyrimizə işləyir. Çünki o bizi toparlayır, resursları toparlayır və biz doğrudan da toparlanmış vəziyyətdə daha yüksək nailiyyətlərə nail ola bilirik, nəinki biz tam rahat vəziyyətdə olsaq. Amma müəyyən dərəcədə siz ya dərslərə çox həddindən artıq mahiyyət verirsiniz, böyüklük və ya uşaqlıqla bəlkə bağlı olan sizin dərs danışmaq, yetərli olmamaq, bax bu kimi problemləriniz var. Bunu fərdi şansda araşdırmaq olar, bəlkə mamaya papa tələb eləyib sizdən mükəmməl olmağınızı. Bəlkə nə vaxtsa travmanız var, sizi müəllim alçaldıb, belə də olur ki, məktəb illərində çıxmışsınız lövhə qarşısına və müəllim sizi bir dəfə nə isə bilmədiyinizə görə alçaldıqdan sonra ömür boyu siz dərslərdən, müəllimlərdən çox qorxursunuz. Bax, belə yuxarı səviyyədə həyəcan bu, yəni sizin həyəcanınız əslində normal deyil, normadan artıqdır. Yalnız imtihanlarda belə olsaydı. Okey, amma indi mən burada normadan artıq kənara çıxan bir şeylər görürəm. Bu yalnız fərdi terapiya da bunun səbəblərini tapıb, araşdırıb, sizə daha özgüvən vermək üçün o travmatik təcrübəni yaşayıb kənara qoyub, sizi rahat biri belə eləmək olar. İmkanınız olsa buyurun. Rayonda yaşayırsınız, online qoşula bilərsiniz. Xanım, deyəsən, səsi gəlmir, hə? Sualını verdiniz, yəqin mikrofonu artıq buladı. Ola bilər. Bir də növbəti, deməli, Aysel xanım Rəsulova. Aysel xanım, buyurun, mikrofonunuzu yandırın. Əslində qalsa, 52 nəfər sual vermək istəyir. Bu 52 nəfərin də hamısının suallarına cavab vermək biraz qeyri-müəyyəndir və 5 dəqiqəmiz artıq bitdi. İstəyirlərsə xanımlar bir 5 dəqiqədə artıq eybi yox, mən seansa, yəni mən kömək eləmək istəyirəm insanlara seansa bir 5 dəqiqədə eybi. Əsər xanım deyəsən yaddan çıxıb, Günel xanım Həsənova. Günel xanım, buyurun siz mikrofonunuzu yandırın, gözləməyək. Günel xanım. Bir neçə suala cavab verir əlbəttə. Buyurun, buyurun. Hər vaxtınız xeyir. Salam. Sizə və Kənan Bayə təşəkkürümü bildirirəm bu görüş üçün, çünki çox maraqlı oldu və kiçik bir qeyd etmək istəyirəm ki, mən çox fərq edirəm ki, Azərbaycanda sizin kimi mütəxəssislər var, hansı ki
bu xarici mütəxəssislərlə, hətta onlardan belə yaxşısınız. Sualım belə idi ki, mən də sizin kimi təhsilimi xarici davam etdirirdim və çox aktiv müxtəlif ölkələrdə təlimlərə qoşulurdum və s. Amma bu il bəzi səbəblərdən, yəni məndən asılı olmayan səbəblərdən təhsilim yarımçıq kaldı. Və bu məndə bir ruh düşkünlüyüm yarattı. Bilmirəm, nəsə sanki həyatda hər şey qarşı bir səbəsim öldü və əvvəlki aktivliyimi tapa bilmirəm. Yəni, həm stres və hiss edirəm özümü, həm də ki, heç bir şeyə həvəsim qalmayıb. Siz mənə tövsiyə gəldiniz ki, mən onları eləyim və bu stres vəziyyətindən çıxım. Bilmirəm, ruh düşkünlüyü yoxsa... Əlbəttə, bu ruh düşkünlüyüdür və bu ruh düşkünlüyünün səbəbi sizin planlarınızın istədiyiniz kimi getməməsidir. Əlbəttə, siz başqa cür planlamışdınız, yaxın bir neçə zamanı, amma istədiyiniz kimi olmadı, müəyyən səbəblərdən siz planlarınızı qırdınız və başqa yolla istiqamətdə gedirsiniz indi. Amma siz başqa yolla getməyinizdə indiki imkanları nəzərə alaraq təhsili onlayn keçmək olar. Mütləq deyil ki, o xarici ölkənin özündə olasınız. Təhsili başqa cür davam eləmək olar, hələ bəlkə də ondan yaxşı kurslara yazılmaq olar. Yəni, sizin üçün məhz təhsil məsələsi bu qədər önəmli idisə, bəlkə də orada başqa məsələlər də ola bilər. Yenə deyirəm, mən sizi tanımıram, heç görmürəm də sizin yəni üzünüzü, yalnız səsinizi və qısa sualı eşitdim. Burada başqa faktorlar ola bilər. Bəlkə siz dost çevrəsindən ayrılmışsınız, bu da sizə öz təsirini göstərir. Bəlkə siz orada tək yaşayırdınız, valideyn kontrolundan çıxmışdınız, indi yenidən qayıtmışsınız bu mənzilə və onlardan ayrı qaldınız bir ara vaxt, böyüdünüz. İndi isə tabi olmaq borcundasınız, o da sizi sıxır. Burada kompleksdə baxmaq lazımdır. Nədir sizi bu vəziyyətə salan? Yenə yəni sizi tanımadan məsləhət görürəm ki, dərs sizi bu qədər motivləşdirirdisə, mən görürəm ki, motivləşdirirdi, çünki siz vurguladınız ki, mən tam təhsilimi xaricdə, fərqli yerlərdə davam etməyə hazıram. İndiki onlayn kurslara bərabər bir şey yox, biz çox gözəl bir vaxtda yaşayırıq. Görürsünüz, yenə də çalışın, pozitivi görün, negativi yox. Bəlkə də bu bir fayda, bu pandemiya zamanı çox insanların doğrudan da iç potensialını açdı. Elə psixoloqlar oldu ki, pandemiya zamanı iki dəfə artırdılar öz gəlirlərin. Elələri oldular ki, fərdi konsultasiyalar keçə bilmədilər, poliklinikaya, kabinetə gedə bilmədilər və pul qazana bilmədilər. Eyni zamanda da bütün sahələrdə bax bu dəyişmək bacarığı yetkin olmağın göstəricisidir. Siz bu vəziyyətə tab gətirə bilmirsiniz, halbuki onu daha fan eləmək olar. Bəlkə də bu bir şans. Sizin bəlkə çoxdankı işləriniz var idi, hansıları ki, siz bitirə bilmirdiniz. Məsələn, fit olmağı, trenajor zalına getməyi, öz bədəninizi wow etməyi. Bəlkə də bu bir şans ki, siz indi xaricdə deyilsiniz. Siz eyni zamanda ağıllı və fit ola bilərsiniz. Bir ildən sonra davam edə bilərsiniz öz təhsilinizə və burada iki tərəfli udmuş olarsınız. Siz amma burada ruh düşkünlüyü yaşayırsınız. Çünki özünüzdə bəlkə yenə də yeni plan qurmağa özünüzə fantaziyanız mı çatmır? Yoxsa, yenə deyirəm, burada öyrənmək lazımdır. Bəlkə bu dostlarla, sevgili ilə bağlıdır, başqa ölkədə o qalıb, o sizi bu qədər düşkün eləyir. Çünki bax, bu gözəl aktivlikdə olan xanıma bu xas deyil, bu cür düşkün vəziyyət. Burada biraz dərindən araşdırmaq lazımdır. Yenə də deyirəm. İmkanınız olsa, fərdi seansıma yazılıb gələ bilərsiniz. Baxaq bunun əsasında nələr durub. Mama gilmi, dəyişmiş çevrəmi, Bakı mı, hava, yoxsa nə? Tək təhsil məsələsi deyil. Aha, aydın da çox təşəkkür edirəm. Sizə öpürəm. Sağ olun. Buyurun siz ilə. Xanımlar, bəylər, həqiqi mənada mən biraz narahatım. Ona görə ki, 10 dəqiqəcə mi qalıbdı? Heç o bir suala da cavab verim, heç olmasa. Onda icazənizlə, Aysel xanım Rəsulova, buradasınız. Mikrofonunuzu yandırıb sualınızı verə bilərsiniz. Deyəsən, Aysel xanım yadından çıxıb ki, buradadır. Onda Mətanət xanım növbədə gözləyir. Alo, salam. Salam. Mənim nəsə sualım cəmləşdirə bilmirəm, biraz həyəcanlıyam. Sizi salamlayıram, axşamınız xeyir olsun. Axşamınız xeyir. Mənim şəkər xəstəsiyəm, amma onu özümü nizamlaya bilirəm. Amma ətrafımdakı adam daimi məni qıcıq eləyir, daimi məni əsəbləşdirir. Mən nə qədər eləsəm də,
özümü yer tapa bilmirəm. Birdən cavab vermirəm, birdən cavab verirəm. Ətrafımdakı daimi mənim şəkərim yüksək olmağına mani olur. Bunun səbəbini öyrənmək istəyirəm ki, mən ona nə cür rəftar eləyim ki, normal həyatıma davam eləyim. Sizin vəziyyətiniz, yəni ruh halınız başqalarından asılıdırsa, bu tamamilə fərqli bir problem. Biz ruh halımızı hər zaman özümüz formalaşdırırıq. Və bizim başqa insanlardan heç bir asılılığımız yoxdur. Mən daxilimdə xoşbəxt ola bilərəm. Ətrafda insanlar ağlasa belə, o onların problemidirsə, onlar onu ağlayırsa, qışqırırsa, həll edə bilmirsə, dava edirlərsə, mən isə içimdə rahat qala bilərəm. Sizin deməli sərhədləriniz o qədər bərk deyil ki, başqaları sizə təsir eləyə bilir. Burada sərhəd problemidir. Kim sizin sərhədinizi pozur? Siz niyə buna yol verirsiniz? Bax, buradadır problem. Niyə sizin vəziyyətiniz özünüzdən, öz maraqlarınızdan, öz planlarınızdan, öz bədəninizdə, öz rəfiqələrinizdə fokusunuz orada deyil, hansısa başqa insanlarda da hansılar ki, sizə nəsə deyir. İnsanlar ətrafdan nə istəyirlər deyə bilərlər. Sizin fokusunuz özünüzdə olmalı. Bunun adı sərhəd. Bizim sərhədimiz yoxdursa, bax bu çox böyük problemdir və mən bilirəm ki, bir neçə gün bundan əvvəl bir kolleqam çox möhtəşəm sərhədlər haqqında burada webinar keçirdik. Bilmirəm, bu siz iştirak eləmişsiniz orada xanım yoxsa yox, amma ümid edirəm ki, bax orada bütün cavabları əslində tapa bilərdiniz. Burada sırf sərhəd problemi var. Biz heç kimdən asılı deyilik. Yanımızda kimsə sinirlənirsə belə, biz ayrı otaqda televizora baxa bilərik, çox rahat, insan sakitləşib gələr. Heç kim bizim daxili dünyamıza qapısı yoxdur. Siz niyə buna icazə verirsiniz? Xanım, mən onu eləyirəm. Dediklərinizi eləyirəm. Amma dərd budur ki, o mənim üzərdə yoldaşımdır. O insan yoldaşınızdır? Bəli, bəli. Alınır ki, sizi yoldaşınız qıcıq eləyir? Bəli. Nə istəyir ki sizdən? Qəsdən eləyir. Elə bil o bilir ki, elə olanda məni hirsləndirməyə hər vasitə ilə çalışır. Cavab vermirəm, ona əsəbləşir. Cavab verirəm. Sualın cavabını özünüz. Onun hamısından istifadə eləyirəm. Amma mümkün deyil. Yox, yox, xanım, bir dəqiqə. Siz deyirsiniz ki, yoldaşım qəsdən eləyir. Sonra da deyirsiniz ki, mən susuram və s. O qəsdən eləyirsə və siz susursunuzsa, bu əksinə vəziyyəti lap pisləşdirəcək və gərginliyi lap dərinləşdirəcək. Siz yoldaşınızla səmimi söhbət eləyə bilmirsiniz mi? Nə deyirəm? Fikrimi ona deyirəm. Acığı soyan vaxtı deyir əsəbləşdiyim. Amma onun hər əsəbləşdiyi mənim ziyanıma işləyir. Bir dəqiqə. Siz ona deyirsiniz ki, sən özünü pis aparırsan, yoxsa mən özümü çox pis hiss eləyirəm, xahiş eləyirəm, mənlə belə davranma. Demişəm, dəfələrlə özü də bilir ki, eləyir. Amma yenə mümkün deyil. Problemi o özü yaradır. Onda sizin yoldaşınız gəlməlidir mənim yanıma ki, biz araşdıraq ki, sizə nəyi bağışlaya bilmir ki, qəsdən siz incidir. Götürün yoldaşınız, gəlin ailə terapiyasına. Belə sən düşünür ki, mənim ağlım, davranışım ondan üstündür. O ona qatlaşa bilmiş. Ola bilər ki, onun kişi egosuna toxunursunuz və buna görə sizin cütlüyünüzdə çox böyük problemlər yaranır. Əlbəttə, heç bir kişi, Azərbaycanlı kişi bundan barışmaq istəmir ki, qadın məndən üstündür. Bu ailə terapiyasında həll olunur. Halbuki siz heç də elə düşünmürsünüz, elə hiss eləmirsiniz, amma o hansısa bir epizodları yapışdırıb beyninə, qoyub onlara və onları daima fikirləşir deyə, onları sizə bağışlaya bilmir. Bax, bu ailə terapiyasında çox gözəl həll olunur dəfələrlə. Mən görmüşəm ki, bir seansdan sonra insanlar öpüşüb qucaqlaşıb gediblər. Ona görə ki, onlar evdə sanki danışırlar, amma bir-birini eşitmirlər. Gəlirlər mənim kabinetimdə, hər şey çox səmimi olur deyə, ortaya qoyulur deyə insanlar bir-birini eşitməyə başlayır. Bir-birindən danışmaq və eşitmək bu fərqli şeylərdir. Bəzi insanlar lazır, amma eşitmir. Siz götürün yoldaşınızı da gəlin ailə terapiyasına. Oldu. Yaxşı, buyurun. Oldu, yaxşı, çox sağ olun. Buyurun, buyurun, sağ olun. Sağ olun. Artıq 21:55-dir və bir də görürsün izləyicilərdən. Ona görə ki, bilirəm ki, 64 nəfər hələ əlini qaldırıbdır, sual vermək istəyirlər. Və əminəm ki, onların hamısına suallardan cavab versək belə, bir saatda ona vaxt sərf eləsək, yenə də bir saata çatdıra bilmərik. Hər suala bir dəqiqə olsa belə bir saat olur. Yenə də çatdıra bilməyəcək, yeni suallar dayanacaq, bəli. Son söz dəqiqəsini ala bilərəmsə, Kənan Bey, icazənizdə.
qeyd eləmək istəyirəm bütün bugünkü iştirakçılara ki, bu problemlə mən çox gözəl tanışam. Hər webinarımda belə olur. Mən sonda 10-15 dəqiqə saxlayıram ki, suallara cavab verim. Hətta orada da xanımlar davamlı olaraq seans kimi sual verirlər. Bu mümkün deyil. Sadəcə demək istəyirəm ki, 29 dekabrda qadın enerjisinə bağlı çox gözəl webinarım olacaq. Kimin bugün bu mövzuya bağlı, sırf qadın enerjisinə bağlı, qadın ruhuna bağlı sualları qalıbsa, buyursun webinarda gələr, verər sualları. Çünki bu webinarı yəqin ki, mən vəbşi 2 saat yarım uzadacağım və 40 dəqiqə verəcəm sual cavaba. Mən bunu çox xoşlayıram canlı efirdə, canlı yayında insanlarla sual cavab eləməyə. Onlar da yüngülləşir. Mənə də çox yaxşı olur ki, kiməsə kömək elədim. Bugün əlbəttə hər birinizin sualınıza ürəkdən cavab vermək istəyərdim. İmkanımın daxilində mən cavab verirəm siz yazdığınız suallara. Sual cavab bu rubrikası hekayələrimdə çox təriflənir və hamı onu çox sevir. Orada da öncədən üzr istəyirəm hamıya cavab verə bilmirəmsə, yəni minlərlə sual olur gündə. Hər birinizi gözləyirəm, istəyən xanımlar yazıla bilər mənim fərdi seanslarıma. Orada daha ətraflı araşdıra bilərik. Gördüyünüz kimi, bax görürsünüz, burada canlı efirdə bəzi sualları eşitdiniz və başa düşdünüz ki, onun dalında nə qədər onun arxasında gizli şeylər var. Əlbəttə, fərdi terapiyada, fərdi seansda biz bunların hamısını daha ətraflı öyrənirik deyə mənim sizə faydam da daha yaxşı olur. Hər birinizə təşəkkür edirəm ilk sizə. Kimi görməyəcəm webinarda öncədən yeni ilinizi təbrik edirəm. Hər birimizə uğurlu, bərəkətli, sağlamlı, pandemiyasız bir il. Sizə çox gözəl uğurlar hər birinizə. Özgüvən, gözəllik, sevgi, hər şey arzulayıram bu dünyada özünüz özünüzə nə arzulayırsınızsa. Evet, tamam. Çok sağ ol. Biz de inşallah 28'i sizinle imkan olsa bir webinarımızı bir de görüşelim, canlı görüşelim artık bu webinarların forumun yekununda. Elə 31 dekabrda Dünya Azərbaycanlıların Həmrəylik Günüdür. Biz de düşündük ki, 31-nə qədər Azərbaycan psixologlarının həmrəylik forumunu çevirdik ki, həm psixologlar bir-birini daha yaxın tanısınlar, həm də eyni zamanda əhali də mümkün qədər heç olmasa qismən də olsa öz qəlbi problemlərinin həlli istiqamətini tapa bilsinlər. Təbii ki, Tamara xanım bayaq qeyd elədiyi kimi, canlı yayın vaxtı fərdi konsultasiya etmək olmur. İncə məqamlar var, ona görə ki, ailə daxili sirləri hətta bizim konstitusiyaya görə belə məhvidir, toxunulmazdır. Ailə münasibətləri də həmçin ondan şəxsi məsələlərə aiddir. Ona görə biz müzakirə edərkən misallar gətirə bilərik, texnikaları izah edə bilərik ki, siz qismən özünüzə kömək edə bilərsiniz. Amma mən eşitdiyim şikayətlərdən bir çoxsundan gördüm ki, doğrudan da onlar sadəcə münasibət problemi deyil, artıq somatik problemlərdir. Orada nevrosteniya alamətləri var idi, orada panik atak alamətləri var idi. Hansında ki, daha detallı müayənə olunmalıdır. Onu da fərdi şəkildə Tamila xanımın profilinə, Instagram səhifəsində direktə yaza bilərsiniz. Kimlər ki, bugün sualları aramcaq qaldı ya da verə bilmədi. Növbəti günlərdə də forumda iştirak edə bilərsiniz. Növbəti spikerlərdə maraqlı spikerlər olacaq. Və bu 28-nə kimi davam edəcək. Hər gün Instagramda canlıda saat 12-də spikerlə yarım saatlik intervyu keçirik tanışdıq məqsədlə və sonra axşam Zoom-da belə seminar keçirdik. Fərqli-fərqli mövzulardır. Səhifəmizdə, bu Instagram səhifəmizdə orada spikerlərin hansı gün kimlər çıxış eləyəcəyi siyahısı var. Diqqətlə baxsanız və təbii ki, sevdiyiniz spikerlərin şəkilinin altında like yazıb öz kommentlərinizi, ürək sözlərinizi, suallarınızı yazmağı da bir vaxt sərf edin, bir dəqiqə vaxtınız gedər. Amma ən aşağısı ola bilər ki, oradan sizin sualınızı həmin spiker görərkən istəyər sizə orada cavab versin, azad vaxtı olanda. Və biz də biləcəyik ki, necə deyilər, priz ritmskik simpatik. Amma bugünə hal-hazırda mən belə başa düşürəm ki, Tamil xan bütün rekordları qırdı bugün. Tamil xan, Zoom-da bizim iştirakçılar sayına limiti 500 nəfərli limit təyin etmişdik. Bu korporativ lisensiya ilə. Bugün seminar başlayarkən gördüm ki, artıq 500-ə çatır. Hələ 500-ə çatmamışdan. Mən artıq tez Zoom-u başladım. İştirakçılar görürdülər. O limiti artırmaq üçün ani məqamda o funksiyanı icra elədim və ona baxmayaraq ki, 1000 nəfərə qədər artırdıq. Az qalmışdı, 1000-i də keçsin. 920 nəfəri keçmişdi hətta iştirakçıların sayı bir ani məqamda. Və Instagram səhifəmizdə dəhşət bir panika yaranmışdı. Ona görə ki, 500-ə gəlib çatandan sonra, 500-dən sonra qoşula bilmirdilər. Bir neçə dəqiqə ərzində bir neçə dəqiqəlik bu problemi mən burada operativ həll elədim.
Amma nə qədər insan direkt yazıb ki, bəs mən qoşula bilmirəm, axı söz vermişdiniz, limit olmayacaq, axı söz vermişdiniz və bu qəzəbli olmaqlara əslən qalsa sevgidən irəli gəlir və sizi insanlar belə çox sevirsə, sizin hər dəqiqənizdə sizdən yanınızda olmaq istəyir, sizi görmək, eşitmək istəyirlərsə, bu deməkdir ki, siz bu enerjini insanlara ötürmüşsünüz. Bu da əks-səda kimi, dönülən kimi sizə geri qayıdır. Minnətdarım sizə hər şeyə görə. Mən də sizə minnətdaram. Hər birinizə uğurlar. Çox sağ olun. Çox sağ olun. Növbəti görüşlərdə görüşmək ümidi ilə sağ olun. İnşallah, sağ olun. Sağ olun.